Aziz izleyiciler, hər birinizi salamlayıram. Sizinlə bugünləri Hüseyin TV-də siyasi bloger Orxan Ağayev və Maqsud Mahmudovdur. Aziz izleyiciler, bugünləri Əliyevlərin qorxaqlığından danışacağım sizə. Əvvəla qoy Maqsud bəy izleyicilərimizi salamlasın və başlayaq canlı yayımımıza. Mən də paylaşım edeyim. Buyurun izleyiciler də Maqsud bəy salamlaşın. Mən də paylaşım edeyim. Orhan Bey, her vaxtınız xeyir olsun. Aziz, güzel izleyiciler, sizin de akşamınız xeyir olsun ve bütün Azerbaycan halkını bu günleri salamlayıram. Buyurun Orhan Bey. Teşekkür ederim. Aziz izleyiciler, her biriniz paylaşmağı unutmayın. Çünkü bugünkü efirde çok bir məqamlara toxunacağıq. Ve bu məqamlara toxunduğumuz zaman da faktlarla Maqsud Bey danışacak ve xahiş edirəm ki, canlını həqiqətən də izleyip ve paylaşın. Bilirsiniz ki, dünənki efirde Xalq TV'de İmamettin Bey'in verilişinde Araz Quliyev yapın Maqsud al oradan səsləri. Yapın vəsiqəsini orada kəsmişdi, doğramışdı qayçıyla və bu günləri İlham Əliyevin yenə də qoçları mı deyim, tulaları mı deyim, kimləri deyim, gəldilər Araz bəyi evindən apardılar ki, bəs sən yapın vəsiqəsini kəsib doğramısan. Həqiqətən də acınacaqlı bir haldır. Çox təəssüf edirəm bu hala ki, Azərbaycanda nə müstəqil media var, nə müstəqil söz azadlığı var, nə də ki Azərbaycanda kimsə hansısa partiyadan uzaqlaşmaq istəyərkən və onun vəsiqəsini beləsinə ya yandırsın, ya kəssin, doğrasın, həmin adamı deməli cinayət işi də açala bilərlər və bu da İlham Əliyevin həqiqətən də qorxaqlığı deməkdir. Bilirsiniz ki, Azərbaycanda Aqil Hümbətov var. AKCB-nin üzvüdür Aqil Hümbətov. Aqil Hümbətov bəlkə də artıq uşaq bir aydır İlham Əliyevə müraciət edir ki, mən hansı vəziyyətdə yaşayıram, mən hansı gündəyəm, sən nəyə görə Azərbaycan xalqına bu qədər zülm edirsən, gəl tut məni, mənim uşaqlarımın dərman pulları yoxdur, uşaqların meyvə üzünə həsrətdir, ət üzünə həsrətdir və bu günləri də, dünənləri də Aqil bəyə zəng eləyiblər İlham Əliyevin qoçuları ki, Aqil, ağıllı ol, sənin gəlib başını kəsərik, sənin başını bir yerə qoyarıq. Bax, budur İlham Əliyevin siyasəti, budur İlham Əliyevin uğursuzluqları. İlham Əliyev çox gözəl bilir ki, İlham heç kimdir. Mehriban Əliyeva ölkədə durduqca, ölkəni idarə elədikcə Azərbaycan xalqının başına ancaq daşlar yağacaq, Azərbaycan xalqını ancaq bəlalar gözləyəcək və Azərbaycan xalqı bir millət kimi sürünəcəkdir. Çünki bunlar bunu edirlər. Bunlar istəyirlər ki, Azərbaycan xalqı məhv olsun. Azərbaycanda heç bir inkişaf getməsin. Baxın, benzinin qiymətinə baxın. Hər bir Avropa dövlətində benzin, dizel aşağı düşür. Azərbaycanda isə A98 və A95 benzinlər 30 qəpik aşağı düşərək, 20 qəpik aşağı düşərək və 92 və dizel markalı benzinlər və dizel həmən qiymətdə də qalır. Yəni kasıbların istifadə elədiyi benzin, dizel həmən qiymətdədir. 90 qəpik benzindir, 60 qəpik sələrka. Bax, budur erməni İlham Əliyev, Mehriban Əliyeva Azərbaycan xalqına elədiyi hərəkətlər. Məmurlar premium sürəcəklər, tökəcəklər yanacaqları. 98 tökəcəklər, onlar üçün 30 qəpik də olsa düşür. Sən axı nəyə görə benzini 90 qəpikdən gətirib salmırsan 50 qəpiyə, 40 qəpiyə? Sən özün neft çıxardan bir ölkəsən. O benzini, əgər sən Azərbaycanda neft qayırma, çox üzr istəyirəm, neft ayırma zavodu yaratsaydın Azərbaycanda, sən eləyə bilərdin. Gedib
Türkiye'de milyonlar, milyarlar töktün o zamanı Türkiye'de yaradırsan. Kazakistan'a verirsen hemen benzini ki, xayiş edirəm bu nefti benzinə çevirin, verin. Ve atxotları da kalır Kazakistan'a, Azerbaycan'a da gelip çıxan ne olur? Keyfiyyatsiz benzin olur. Çünkü Azerbaycanlılar, siz Azerbaycanlılarla hesablaşmırsınız ki, Azerbaycanlılara hansısa hesab verirsiniz. Siz Azerbaycanlılarla hesablaşmamak fikriniz de yoktur. Çünkü bizim boynumuza minmişsiniz, deyirsiniz ki, sürün bizi, sürün bizi, borcumuzdur. Biz gelmişiz, sizin başınızın belasıyıq, siz de sustuqca biz sizi minib çapmalıyıq. İlham Əliyev, Mehriban Əliyeva bunu deyir. Başka neylesin ki Azerbaycan xalqı ayılsın? Başka bizim anamızı, atamızı efir vasitəsilə gerek söylesin ve desin ki, bəli, biz sizden değilik, sizin qanınızdan değilik. Biz Azerbaycanlılara nifrət edirik. Onda belki Azerbaycan xalqı qalxa ayağa. Onda da inanmıram qalxa. Bu kadar namusumuz tapdalanır. Kimler tərəfindən? Əliyevlər tərəfindən. Bir dılğır hakimiyyət tərəfindən bu boyda 10 milyonluq xalq ayaqlanır. Və bu 10 milyonluq xalqın da içərisində xainlər var. Hansı ki İlham Əliyevə, Mehriban Əliyevaya yaltaqlıq edən xainlər var. Ve bu xainler de aşkarlanacak. Maksud ve çok kısa, belki ben düzdümüne, belki hansısa yanlışlığa yol veririm. Belki siz, iftira atıram ben bu rejime, buyurun. Siz bayağı düzdünüz, ama onu biraz düzeltdiniz. Dediniz ki, neft qayırma. Doğrudan da İlham Əliyevin Azerbaycan xalqının neftini qayırmasıdır. Onu düzdünüz, sonra düzeltdiniz. Bunu bundan demek lazımdır. O ki kaldı kardeşimiz Araz Quliyev'e, kardeş bunlar korxa hakimiyyətdə ne istiyorsan, o gelip sen başını kumarlamalıdır veya bu boyda adamlar ki çıxıb gediblər indi siyasi mühazirlərdir, Bakıda bu boyda adamlar sözünü deyirlər, bu boyda haqqını tələb edirlər, korxur da, neynəməlidir bu, ama korxaqdır da, zorla üstüne niye gedirsən bu adamın? Məktəbdə dava eləmişik, birini döyəndə əlini qaldırmaya nə işin olmasın. Bunun da gücü güc strukturlarına çatır. Bunun da gücü bundan başqa nədir? İndi, Araz doğrudan da halaldır Araza. Mən oyunları bir fikir verdim. Qabil bəy, biz hamımız ki cəmaatı nümayişə sözünü deməyə çağırmışdır. Yeganə kişi xeylaq idi ki, qadınların içində idi. Vallah ona halaldır. O ki çıxıb efirdən yapın tualetini bumaqasını. Zırdı kəsdi. Sən ya da şərəflə deyirsən ki, bu köhnə partbilet zat deyir. Yapın tualetini bumaqasını cırıb tulduyum da. Gör, nədir ki o? Adı tualetini bumaqa. Bir adamları ki, zonla aparıb yapa qeyd edirlər. Bu tualet kağızı ondan hörmətlidir. Yenə bunun tualet kağızına xalqdan üzr istəyirəm. Haradasa istifadə eləmək olar. Bundan harada istifadə edirsən? Araz neynəməlidir bu bədbəxtin oğlu bədbəxt? Mənim valla Araz bəyə böyük hörmətim var, o çoğlu kişidir. Bu Azərbaycandakı bəzi kişilər papaq altında qalır, belə sözünü çıxıb burada deyirlər, dəfələrlə məni təqdir edib deyirlər, sizə də deyirlər, oradan danışırsınız, komment yazırlar. Ay, gedin Araz kimi bilsiniz də sözünüzü deyin də. Hər adamın işi deyil. Bunların qorxaqlığı, bunların indi bu efir vasitəsilə mən çox şeylər deyəcəm. Qorxaq olmasaydılar, qardaş, çıxardılar bir sənlə, mənlə, bir söyüş söyən adamlar da yəni canımızın azları nədir bizə qarşı bu şeyləri deyirsiniz. Xalqa deyirdi ki, xalq, çox hamımızdan üzr istəyirəm, canımızın azları nədir? Xalq da deyəcəkdi canının azlarını, biz də deyəcəkdi canımızın azlarını. Bax, qorxaqlıq budur. Orxan bəy, mən bir dəqiqəlik çıxım Zərətqə, təzəm məni qoşun, olar. Bircə dəqiqə çıxacam, Zərətqə yatır. Bir saniyəlik. Bəli, deməli Araz bəy həqiqətən də hamımızın tanıdığı, özü də Qarabağ qazisi olub və Azərbaycan üçün gəlmişdi ki, Ukraynadan ki, Azərbaycana, Azərbaycanda tırk açsın və onun başına gələn müsibət və Araz bəyi niyə tutdular, niyə həbs elədilər, Araz bəy nə eləmişdi, kimin bostanlarda daş atmışdı, Araz bəy haqqın sözünü dedi və bu yapın vəsiqəsini cırdığı üçün, yəni kəsdiyi üçün həmən verilişi də sizə təqdim eləyəcəm az sonra, Xalq TV-də gedib həmən veriliş və ona görə gəldilər, Araz bəy yapardılar. İlham Əliyev, sən qorxaqsan, sən bir daha sübut elədin ki, sən Azərbaycanın mərd oğullarından qorxursan, sən Araz kimi oğullarımızdan qorxursan.
Aqil kimi oğullardan qorxursan, insanlar söz haqqını tələb eləyir, insanlar haqqını səndən tələb eləyir, sən onlardan it kimi qorxursan İlham Əliyev, çünki sən bilirsən ki, bu xalq qalxsa səni bir qaşıq suyun içində boğacaq, sən ona görə qorxursan Azərbaycanlılardan. Xahiş edirəm, canlı yayımı paylaşaq. Hamı canlı yayımı paylaşın. Mən də həmən Araz bəyin deməli sujetini istəyirəm sizlərə təqdim edeyim və görməyənlər, bilməyənlər də görsünlər ki, Araz bəy dünənləri hansı sözü dedi ki, YAP rejimi Araz bəyi həbs elətdi. Nəyə görə həbs elədi? Bunu birazdan sizə də təqdim eləyəcəm. Siz də biləcəksiniz ki, Araz bəyi niyə axı İlham Əliyev deməli həbs eləməlidir. Axı Araz bəy nə etdi? Araz bəy kimin bostanına daş atdı? Araz bəy haqqın sözünü dedi. Araz bəy kişi kimi çıxdı dedi İlham Əliyev. Sən Azərbaycan xalqını qırırsan. Sən Azərbaycan xalqını məhv eləyənlərdən birisən. Və ona görə də Əliyev rejimi dərhal onu həbs elədi. Dərhal. Çünki Əliyev rejimi özü yaxşı bilir ki, Əliyev rejimi özü yaxşı bilir ki, əgər bu insan qalxarsa və bunun kimi elzaminlər deməli Elvin kimi oğullar qalxarsa həlbəttə ki bu rejimin sonudur. Bu rejimin sonu gələcək və bu rejim Azərbaycan tarixində həqiqətən də misli görünməyən ağır əzablar çəkəcək. Çünki İlham Əliyev bu xalqa çəkdirdiyini çəkdirib. İlham Əliyev bu xalqı məhv elətdirdiyini elətdirib. İlham Əliyev bu xalqın bəzi insanlarını fahişəliyə sürgələyib. İlham Əliyev, Mehriban Əliyeva bəzi insanlarımızın qeyrətini əlindən alıb. Tankın qabağında sınmayan oğullar bu günləri bu rejimin qabağında sınır. Məsələ nədir görəsən, əziz Azərbaycanlılar? Məsələ odur ki, İlham Əliyev rejimi necə ki, ermənilərə deməli, deyir ki, ermənilərlə bir şərab içmək istəyirik, şərab sevgisinə düşüb, ancaq bizə nifrət eləyir. Həmən videonu sizə təqdim eləyirəm, Araz bəyin videosunu. Xalq TV-nin efirində gedib bu dünənləri. Xahiş edirəm, paylaşasınız. Xahiş edirəm ki, bu efiri paylaşın. Maqsud bəy, çox üzr istəyirəm sizdən də. Araz bəyin 5 dəqiqəli çıxışı var. Onu istəyirəm tamaşaçılara təqdim edeyim. Xahiş edirəm, orada sakitçiliyi riayət eləyək. Tamaşaçılar izləsin. Buyurun, hamınız izləyin, əziz Azərbaycanlılar. Hamınız da tüpürün İlham Əliyevanın, Mehriban Əliyevanın sifətinə bu videodan sonra. Buyurun. Maqsud, səsə olun. Uşaqlarda inkişaf olsun. Uşaqlar irəliyə geçsinlər. Sən bugünkü günə qədər onu eləmirsən, neysə? Sən onu eləmirsən, körpə uşaqlar da çıxır deyir ki, prezident mənim pulumu ver, mən alma yemək istəyir. Prezident mənim pulumu ver, mən marojla yemək istəyir. Ay, bülə, İlham Əliyev, sən Azərbaycanın nahal atalımsan. Mən o vaxtı, o vaxtı, mən çox səhv elədim. Bax, bu Azərbaycanın yeni partiyası. Elə üçü gündən bir mən bunu əzirəm. Bax, görsən, bax, kör gözlərinlə yaxşı bax. Görsən idi, mən. Bir də tut görün, bəy, o nədir? Yox, üç tərəf, aha. Yeni Azərbaycan partiyası, Araz Quruyev. Bəli, sizin YAP partiyasının kağızınızdır, elə deyilmi? Bəli, bu da ki, lap birincilərdən olmuşam, əmin. Lap birincilərdən. O vaxtı, rəhmətli Heydər Əliyev gəlib müharibəyə saxladı. İndi bir cür hərə bir cür deyil, indi onun sübutları olmaq lazımdır. Mən o müharibənin dayanmağına görə, indi başqa cür deyirlər, indi o tarix göstərər. Oldum mən YAP-ın üzvü. Mən Ukraynada yaşaya-yaşaya Azərbaycanı təbliğ elə, mən sənə dəstək eləmişəm. Mən sənə dəstək vermişəm. Mən sən dünənki günü mənim fəryadıma cavab vermirsən. Mənə deyirsən ki, sən, mənə deyirsən, məktub yazanlardan biri mənəm. Mənə deyirsən ki, ara sən məktubu oğradılar. Mən də sənə deyirəm, İlham Əliyev, mən YouTube səhifəmdə də var axı. O da görmədün, nə anladırsan, insanları aldatdıqları. Bax, görsən,
Zuvas yaxşı bak. Bunu sən qazandın. Məni saymırsan, məni arladırsan, hə? O da bu virusdur, virus. Bu yerə çöldə mən elə yandıram ki, bu virus ilim ilim içsin. Ben bu çölde yandıracağım onu. Araz Bey. Ben bunu... Araz Bey, xayiş edirəm, başınıza dönerim. Onu yandırandan sonra bastırın. Xayiş edirəm. Ki o virus çölde çıkmasın. Yandıraq, Rameli. Gör, senin o mektubları ki gidinə uğurlanıb xəbərin yoxdur ha. Bax, o cür mən əsəbləşdim. Mənim arzularımı uğurladımsan isə, sənə uğurladımsan. Evin yiyersen seni, atalık eleyen sen yüzünü, İlham Əliyev. Sen benim arzularımı uğurladınsın. Bak benim arzularım da bak bu Azerbaycan yeni partiyasının dalba yok partiyanı dillah veririm. Mektubları uğurlanan insanlar çıxınbaş partiyanın yüz. Onları bak bu günə salın. Yüz İlham Əliyev. Cirbaşlıq eləməyib, bilmək səndən qorxuruq biz. Bilmək sən əcdahasan. Polisi arxayınsan, bir deyə canımız var da bizim. Bir deyə canımız var. Səndən heç kim nə qorxmur, nə çəkinmir. Sən insanları gör nə yerə gətirib çıxarmısan, özündə barmağı belə-belə eləyirsən. Barmağı sən kimlərə eləyirsən? Yaltaqlara, götüyü yalayanlara var belə-belə eləyirsən. Sən bizə barmağı belə-belə eləyə bilməzsən. Sən bilirsən, sən nə qayırdın? Sən mənim məktubumu uğurladımsan, ha? Sən mənim arzumu uğurladımsan. Sən mənim istəyimi, sən mənim fəryadımı uğurladınsan və YouTube-də sən mənə alladmaq istəyirdin, qanacağın qabiliyyətin olsun. Bəsdir xalqı alladın sən, bəsdir xalqı yığdın bağaca. Xalq bezib səndən, uğraş gələndən bezib səndən. Atun atamın coğur üçün xalq bezib səndən. Təfil ver, başla çarə gəl. Xalqa tərəf gəl, başla çarə gəl. Xalqa tərəf gəl. Ne tərk gəlirsən, necə edirsən, özün bilərsən, o şey gecdir. Gecdir. İnqilabdır, inqilab. Bunu bilərsən, insanları sən bu yerə gətirib çıxarmışsan. Sən bunu bilərsən. Nə səndən heç kim qorxmur, nə sənin polisindən heç kim qorxmur. Polis də mənim millətimdir. Polisi də bezara gətirmişsən. Polis deyir ki, bu cür haqsızlığa mən dözə bilmirəm o şey. Sənə heç kim dözə bilmir, hə? Mən Qarabağda döyüşəndə sən... Moskvada kurtka satırdın, hazırın naziri gəldin, neftsüzün, namus geriyə, zülümət bizim. Çıxın gedin, qoy insan kimi yaşayaq ona. Qoy insan kimi, haçana qədər gedəcəksən, əsən? Hara gedirsən, əsən? Sözün bilirsən, hara gedirsən? Səddan da gedirdi, qəttafı da gedirdi. Gətirib o yerə çıxardma. Sən o yerdə diyanmışsan, onu sən özün istəyirsən. Axırı bu bardaq patlayacaq. Bunu mən sənə deyirəm. Əlindən nə gəlirsən, mənə tutturmaq, gəl tutdur. Və türmədən qorxur, həmə? Təşəkkür edirəm İmaməddin bəyə, Araz bəyə, minnətdaram dürənləri bu verilişdə, bu verilişə görə və həmən yapın vəsiləsinin kəsilməyinə görə bir günlər İlham Əliyevin rejimi, İlham Əliyevin sadiq köpəkləri, itləri gəlib Araz Quliyevi evindən həbs eləyib aparıblar və bilinmək də olmur ki, Araz Quliyev hal-hazırda işkəncələr altındadır ya yox. Bunu da biləcək, əziz dostlar, xahiş edirəm, bizi hal-hazırda 550 nəfər izləyir. Hamınız paylaşın canlı yayımı və bəyənin ki, bizim canlı yayım İlham Əliyevin o kar qulaqlarına gedib çatsın. Mehriban Əliyevanın o kar qulaqlarına gedib çatsın ki, Azərbaycan xalqı səndən bezardır. Azərbaycan xalqı sizə nifrət edir. Azərbaycan xalqı sizin kimi, Ali Başkomandan, sənin kimi vitse-prezident görmək istəmir. Bunun başqa yolları necə var? Söyüşlə deyək sizə, başqa cür. İstəmirik də sizi, nifrət edirik sizə. Bir Azərbaycanlı gəncə kimi İlham Əliyev, sənə nifrət edirəm, sənə sayğım yoxdur. Nə sənə, nə sənin həyat yoldaşına, həyat yoldaşının da adını ona görə hallandırıram ki, çünki Mehriban Əliyeva vitse prezidentdir. Birbaşa ölkənin ikinci
adamıdır. Ona göre avlandırıram. Yani eğer Mehriban Aliyeva ülkede vitse prezident olmasaydı, inanın ki hallandırmazdım. Mehriban Aliyeva mene lazım değildi. Mehriban Aliyeva milyardlarımızı çaldı. Servetimizi çaldı. Evladlarımızın arzusunu çaldı. Bu kadın değil. Bu bilmirəm nədir. Bu ana değil. Elə bil ki bu ana 3 evlad dünyaya gətirməyib. Bir kadın ki görür ki onun milletinin balaları meyvə üzünə, ət üzünə həsrətdir. Geyim tapıb giyinə bilmirlər. İnsanlar evladlarını oxutdura bilmirlər. Bu kadın bunları görür utanmadan. Gəlir ki, Azərbaycan xalqı yaxşı yaşayır, Azərbaycan xalqı gözəl yaşayır, bizim insanlarımızın hər bir şeyi var, yalansa Mehriban Aliyeva, səni koronavirus tutsun, səni görüm ki, koronavirusdan zəhərlənib öləsən. Çox üzr istəyirəm, Maksud bəy, buyurun. Qardaş, sən çox biraz yumuşaq danışdın, Orxan bəy, koronavirus... Bunlar özləridir də, kanala verirsə. Mən biz gülə gedirəm. Bu, indi başlamayıb bu. Azərbaycan xalqına kanala virus, bunlar hakimiyyətdən gələndən başlayır. İndənə biz sağalmağa doğru gedirik. Bir-iki nəfər indi bu xəstəlikdən, bu mikrobdan, infeksiyadan öləcək. Bu, o demək deyil ki, ha, qutarlar. Bu, 27 ildir kanala virus deyə. Bu, bütün 10 milyonluq Azərbaycan xalqının qanını eşdiyib. Bunu necə dezinfeksiya edəcək bunu qanımızdan çıxardaq? Bundan danış ki, sən Orxan qardaş çox gözəl danışırsan, bilirsən İlham Əliyev qorxaqdır, bunu qorxaqlığından edir. Çünki bizim dövləti İlham Əliyev idarə eləmir. Qoca qurtlar var, pampes giyinən mazellilər, bəlkə xalqımız bilməz ki, mazelli kimdir, qoy deyəcəm, Ramiz Mehdiyevlər, Kəmaləddinlər, Nətər olaraq biri çıxdı bir dənə tuvaletini, bumaqanı cırdı, buyun aparırlar. Qudu yox, qaynaton, ikinci qaynaton. Bu boyda qızıldan tapanca bağışlayır, ona söz demirlər. Ha, bundan danışmaqlar. Bu boyda qızıl Cahangir Johnny. Əsrimizin, mən rus dilində danışa bilməz, mən bacarmıram. Qızıldan tapanca bağışlayır, ondan danışmır. Heç onu tutmur, adama sual verən gerək. Johnny, Cahangir, deməli, o səhv edəmirəmsə Telman İsmailov idi də, Maksud bəy. Telman, bəli, Telmana o hədiyədir qəbul edib, ona halaldır da. Bəli, bəli. Onunla mənim sözüm ola bilməz, o kişi kişidir bunlara baxanda. Bu Johnny var, mən rus dilində bilməz, qaynata, qaynata. Maşallah, maşallah. Ged onu açaqda rəyət deyilər, çağıtdıra bilməlisən axı. Çağıtdıra bilməlisən, evdə Allah xoşbaxt eləsin. Dedilər ki, mən açıq deyəcəm. Siz demirsiniz, mən açıq deyəcəm. Leyla xanım götürdü uşaq evindən balaca qızı. Yox, deyirdin ki, ögey bacındır. Sizdə nəsillikcə ögeylik var. O vaxt rəhmətli Heydar Əliyev. Məni təhqir eləmir, mən həmişə dinə savulizat edirəm. Pis adama da rəhmətə gedibsə, Allah rəhmət eləsin. Yaxşıya da gəni-gəni rəhmət eləsin. Nə dedilər ki, Leyla Əliyev uşaq götürüb. Yox, uşaq götürməyib. İlham Əliyev, bu eks qaynata qaynanadır, toyda olan şəkilləridir. Sənin qızınıydı, sizdə yenə deyirəm. Biraz yaxın tutun, Maksud bəy, xayiş edirəm şəkili. Eks qaynatayla, qaynatayla qaynanadır. Bəli, bəli. Bilirsiniz ki, mən həmişə faktla danışmağa xoş deyirəm da. Bu, deməli bu, o uşağı köpəri evindən götürməmişdi. Doğma bacındır, qardaşındır. Burada nə var ki, müsəlmanın şəriyyətlə, əgər imkanı varsa, sənə də maşallah imkanın çoxdur, xalqın pulunu talanmışsan, 5-6 kəniz arvat saxlaya bilərsən. Bu da Leylanın, Arzunun, Balazı Heydərin ögey bacılarıdır. Burada nə var ki, əmilərin Cəlal, Aqil, Şəfiqə, sizdə doğmalıq olub ki, Heydərinə. Bu işlə qandan yedir də, bu olası şeydir. O da uşağındır da. Qudadır, quduya söz, ona palojinadır da, azalı yiyib talıyıb, azalı yiyib dağıdıb, azalın qanını içib, insanlara zülüm verdirib də, bu özəlləşmiş silkvey, niyə onu çağırmırlar Şirvana, bu bədbəxt oldu, bədbəxt, çıxdı bir dənə Araz Qulev tuvalet kağızını cırdı tulladı, tuvalet kağızını da, o deyil ki tutduz apardız, düz söz acı olur da, mən yenə bir daha deyirəm,
İlham Əliyev, bugünkü gün Azərbaycanın prezidenti siz, mənim yox. Deyəcəklər, Maksud, nə tez qaçdın qurağa belə deyirsən? Yox, qaçmadım. Bəli, qabaq necə mən 160 dərəcə deyirdimsə, əlimdə şuar tutub İlhamla irəli. İndi 360 dərəcə deyirəm İlhamla geri. Mən ona görə, mən daş edirəm ki, insan tək qaldıqca, insan belə vətənindən, övladından, ailəsindən, torpağından uzaq düşdüyüzə, gecə oturub fikirləşirsən ki, mən səhvlər eləmişəm. Mən də deyirəm ki, İlham Əliyevdən 180 yox, 360 dərəcə geri. Faktla danışıram, İlham Əliyev. Mən sizin içinizdən çıxmışam. Niyə görə deyirəm, qorxursan? Maksud bəy, bu arada tamaşaçılara da çatdırım ki, Maksud bəyin də yəni, evladlarına təzyiqlər edir Azərbaycan rejimi tərəfindən. Ona qayıdacaq. Yəni, bunu nəzərə alın və canlı yayımı paylaşın. Burada faktlar açıqlanır. Hal-hazırda bilirsiniz ki, Maksud bəy faktla danışır və faktları da qoyur ortaya. Canlı yayımı paylaşın. Buyurun. Bəlkə də deyəcəklər ki, camahat, mən deməli ayın 8-i nəyə görə deyirəm? İlham Əliyev, bu aparırsan Elvin İsayevi, Arazı, onu kim yüzdənə, kim ki haqqını tələb eləyir də, bu səndən artıq pul istər. Azı bu izləyicilər, valla hamısı istəyir inqilab olsun, amma qorxurlar danışmağa. Niyə görə? Bir gün onların evində kişi olmasa, onların evində bir dənə adi çörək gəlməyəcək axı. Niyə bunun qabağını kəsirsən? Bu olmaz, bu qədər nələtlər, bu qədər küfürlər, nə qədər qəbul edirsən? Yenə bir daha deyirəm. Maksud bəyin Skype-ında nəsə problem yarandı. Dostlar, ola bilsin Maksud bəyə zəng gəldi. Ya nəsə oldusa, Maksud bəyin hal-hazırda Skype-ında problemlər var. Yəni, hal-hazırda Maksud bəy yəqin ki, indi o problemləri aradan qalxızacaq. O cümlədən günləri burada faktlar açıqlanır. Necə ki, Cahangir Heydərov, Azalın rəhbəri Telman İsmailova qızıl tapanca bağışlayır. 60 milyon dəyərində, 60 min dəyərində tapancanın qiyməti var. Buyurun, Maksud bəy, nəsə problem yaranmışdır. Mən ona görə sizə mən danışmağa çalışdım. Əməlli buyurun, mənim çıxışlarımı, Orxan qardaşım, danışdığıma görə vururlar. Siz də yenə belə məndə özünüz dəfələrlə görmüşsünüz ki, promo girib Skype-ı, daşı DTX-nın şöbə müdürü, danışıram sənlə, girirdir yumaqsızı. Ayın 8-i, ayın 8-i, siz yarımçıq qaldı, deyirdiniz belə uşağa, övlada təzik. Bu, bunların peşəsidir. Bunların peşəsi olub, bunlar bacarmırlar da, qorxaqdırlar. Bir çağır dərdi Orxanı, Orxan kimi yüzlərini, bu Azərbaycan xalqını, niyə sizi, nədir probleminiz, niyə məni söhürsünüz, niyə qoymursunuz ölüm qəbirdə rahat yaxsın, deyir, ventilator söhbətini bilirsən də, xalqdan çox özür istəyirəm, mən bunu misalı çəkəcəm. Günlərin bir günü, çox üzr istəyirəm Azərbaycan xalqı sizdən, mənim danışdığım anekdotu tərzini biləcək sizdən. Günlərin bir günü bir kişi olur, gəlir xanımına deyir, xanımı da biraz tərbiyəsi pis olur, deyir, bax, mən ölürəm. Əgər sən orada Leviv, ora-bura fırransa, geçsən, mən yerimdə ventilatiyimi fırlanacam da, gedmə gindən, xaiş edirəm. İndiyənə ki, mənim sağlığımda nə gəzmişsən, nə Levi gedmişsənsə, heç olmasa mən öləndən sonra getmə. Arvat deyir ki, baş üstə. Kişinin 40-ı çıxmamış, arvat sağa-sola işləyir, sağa-sola, sağa-sola, sağa-sola. Vaxt vəyədə çatır, arvat da rəhmətə gedir. Arvat rəhmətə gedəndən sonra gəlir cənnətin qapısına, deyirlər, ağa Hüseyin haradadır, ağa Hüseyin ərini axtarırda. Biri çıxır, kimi deyirsən, ventilator deyirsən. O qədər sağa sola gəlir, fırlanımsa, ay İlham Əliyev. Alıq o yatonu rəhmət. Deməli, Maksud bəy, bilmirəm nədən Skype-ına hal-hazırda zənglər gəlir, nə gəlir. Yəni, bir əhvalat idi danışdı, yəni insanların pozitivliyini açmaq üçün. Həqiqətən də İlham Əliyev. Çox insanların haqqına girmirsən, çox evladlarımızı bədbaxt edəmirsən, çox anaların gözünü yaşlı qoymursan, sən, məhz sən İlham Əliyev, məhz sən Mehriban Əliyeva ölkəmizi bərbat günə qoymursunuz, ölkəmizi viran qoymursunuz, neçə-neçə də şəhidlər vermək zorundayıq. Buyurun, Maksud bəy, yəni telefonu normal düz qoyun, buyurun. Görkürmə Orxan bəy?
Bunlar koymurlar. Öyle bilirler ki, məni kəsməklə, mən təqdir eləmirəm. Onu deyirdim də, ay İlham Əliyev, Allah Heydər Əliyevə rəhmətə gedib. Allah qoy yerində otursun da, bu kişinin niyə ventilator eləmişsin? Uşaq da Heydər Əliyev, səni söymür Heydər Əliyev. Amma sizə bir söz deyəcəm, Azərbaycan xalqı, vaxt gələcək. Hamımız deyəcəyik ki, Allah İlhama baxanda Heydər Əliyevə rəhmət eləsin. Allah bu laf qanı içəniymiş. Səsini çıxardanı aparırlar. Qoymurlar. Səsini çıxardanı gəlib evindən aparırlar. Bəyək Orxan uşaqlara təzik. Bu bəlkə də belə pis çıxar. Mən ona görə yox. 8 mart qabağı Orxan qardaşım bilir. Bir çoxlarını da göstərmişəm. Mən evə bir balaca konfet də Ukraynadan ki qoy ayrısınlar. Baxın a millətin sizə qurbu olub. Dağıtdılar kömrüyü. Nə var, nə var, Karupkanın üstündə Maksud Mahmudov yazmışdı. Bütün əziyyəzi elədilər onu. Nə olsun? Bak, bununla ne inədim mənə? Çünki əlim mənə çatmır da. Bu Karupkaydı, yazılmışdı üstündə Maksud Mahmudov bağlarıma da. Götürdülər bunu, əziyyəzi elədilər. Bununla nə olacaq İlham Əliyev? Belə düzgünlükdən danışırsan, bir dənə pişimla rəhman rəhim, şeyhum var, narka baron. Götürüb qardaşını qoyub əmin o. Şirvan, Lənkəran zonasında Cavanşir, kömrüyün qoruğun böyüyü 3 dənə, 4 dənə gəmi alıb narkotiki oradan gətirir. Danışanda deyir ki, mən şeyxəm mən həmşə bunu göstərir, şeyx stoldasan, rumka da qabağında tost deyirlər. Bundan danışda, bunları çağırda Bakının evini, Azərbaycan evini yıxdı, əgər şeyhin narkobaranlara klişalıq eləyirsə nə olacaq bu? Bir dənə çıxdı tuvalet bu maqasını cırdı tutuladı da. Sabah da məni tut. Mən hər dəfə Ukraynada gezəndə mən hər bir şeyi gözləyirəm ki, məni bugün sabah gəlib apararlar. Aparsınlar da. Nə olacaq? Nə edəcəksin? Adamı bezdirmişsən İlham Əliyev. Bu bayram qabağı bezdirmişsən. Cəmaat bilmir. Xəstəliyi fikirləşsin bu. Ailəsini qorusun. Cəmaat bilmir. Noruz bayramına az buğda alıb səməni özləri su səpib səməni əkməyə pulları yoxdur. Ya bundan danış giləndə nə olacaq? Cəmaatın nə qədər ağladacaqsan? Nə qədər cəmaata zülüm verəcəksən də? Sovest deməyə də İluşa, sovest deməyə. Belə olmaz. Olmaz da. Bunlarda 20 sən də halal xoşun. O şey 20 sən. Heç olmasa qoy bu cəmaat ağ günə çıxsın da. Bu cəmaatın nə qədər bədbəxt günə qoyacaqsan? Ha qardaş, zorla gəldi, seçkilərdə oldu, amma bir şey bil, yatıb durursan ki, hər şey dəyişə bilər. Yatıb bir gün içində Allah Taala verdiyini elə alar ki, pis günə qalarsan, onda heç olmasa, mən bir qələt elədim, bir şuar qaldırdım, qələt elədim, hələ də xalqı məni bağışlamayıb, hələ də mənə inanmır, ay İlham Əliyev, elə gidən keç olmasa, ala hər şeyim var da. Tipir bu nazirlər var onlara, nə bilin, palojnadır, bırax pulu xalqı o isimdə. Heç olmasa bundan sonra mən özümdən götürürəm, bax İlham Əliyev, mən də səni dəstəkləyərdən. Gəl belə bu canlı qoyduqları kişi kimi çereskap söhbət eləyək də. Əgər hansımızda bir qram kişiliyi varsa, bir-birini başa düşünsək. Var da belə yox, belə varındır. Bax belə danışaq da, Bakıda bir vaxt deyirdilər, prezidentin, mən nə bilim, gəlini, Prezidentin arvadı, gələcək prezident, prezidentin anası, eybi yox, tutaq ki, səndədir bulan hamısı. Hər şeyin var da, səni ubiditsa nəyinə eləmək olar? Hər şeyin var. Allah tüpür bu qoca mazelli kimlərinə, bu nazillərə, bu ona buna, Allah pulu bıraq xalqa tərəf, valla xalq görsə ki, bizim xalq yeganə müsəlman xalqıdır ki, rəhəmlidir. Mən, bəli, həyatımda bir dəfə səhv elədim, bir 3-4 dəfə də çıxdım sənə təriflədim. Qələt elədim böyüyümün ağzı ilə bunu deyirəm. Ama sən də özün özündə belə açıq səndə o duşok yoxdur çıxıb deyəsən ki, qələt elədim haqq sizi ilə. İlham Əliyev, səndə o duşok yoxdur. Çünki bəlkə də sən cavanlıqda sən yaxşı oğlan idi. Mən şəxsən tanıyıram səni. Mən yavaş-yavaş gələcəm. Amma bu prezident olandı, sən doğrudan bomba oğlan idin. Tayfarik idin, xalqı sevən idin. Daha ki siyasətə qatışmırdın. Səni bu siyasətə gətirib sonra prezident ilə atasan əhlə. Bunlar niyə belə elədilər? Mən sən axı istinli tanıyıram. Allah İlqara Atbaşa rəhmət eləsin. Xəzər restoranda Ləzginka oynamaq, Moskvada hamısını yiyib içmək. Bunları mən görmüşəm də. Mən görmüşəm bunları. Sən belə adam dövsənə İlham Əliyev. Qorxursan. At qorxalığını daşını. Mən necə qorxumdan plakat qaldırırdım İlhamla İrəliyə. Bir gün məndə bu
vurur sana beleye diye bele garaçka doza vurdu dedim ama kırılma bu İlham Əliyev demeye halka kurban olun. A sen de otur bir tane yaxşı sende yaxşı viskiler var koy qabağı var o viskini de taraf özün için vur gidin dedim ama tüpürün bu hakimiyete halk size kurban olun. Vallahi İlham Əliyev Allah'a and olsun atom da heykel orada kalacak özve de doğuxacaklar bizim halk sen de çık böyle ki kim ne deyin ənkara mən tövbə elədim də xalq sizi inənəm. Vallah təmiz eləsən, xalq səni qəbul eləyəcək. Alıb uşaq pullarını payla, bu bütün bu Novruz bayramı gəlir. Çıxar bir 5-6 dənə evsiz olana, kasıba, cavan ailəyə, çıxar ev padarkələrinə, ama şeydir ya. Axı sən şeydirsən. Ama mən də cavanlıqda biraz kazinoda qumar oynamışam. Qumarbazlar şeydir olurlar. Yanındakına lazım olanda pul verirlər. Şeydir olmaq lazımdır bu həyatda. Mən özümə deyirəm, Asur, mən sənə kasıda olmamışam, mən özümə deyirəm, şeydir verən el olmalıdır. A, nə vaxta kimi mənim, mənim sıxab deləmək, mənim. A, eləmə inan, valla sən xalqa tərəf keçsən, Allaha and olsun. Sənə də doğuxuyacaklar, Mehriban xanıma da deyəcəklər, Allah balasını saxlasın. Atonda daha ventilator olmayacak orada, ona da doğuxuyacaklar. Vaxt gəl, hər şey var da, nəyin çatışmır, hər şeyim var. Ama ben olsam Burana and olsun. Ömürlü prezident olaram İlham Əliyev. Xalqdan yapışaram. Ama yanındakılar var ya bu gün cemaatı dövdürür. Ama o da neyine sön? Ama ben Vahit Eyvazı valla təqdir eləmirəm. Neyine sön? Ama pir kazı sən vermişsən də. Bu da Paçinyonlu da. Baş üstü kino var ya. Bombara batay. Gəlir deyir baş üstü ağa ne sərdi. Ama bunlar da neyine məlidir? Veya detika neyine məlidir? Bu güç durduklar neyine məlidir? Bilirsən. Valla, vaxt diye bizim o yaşta öl. Sende de 55, mende de 52. Yattın durdun bir de gördün Trump Vena'da geldi diyandı üreydi. Bu halk, halk. Bu halk hemşi sana desteklersin. Mən bir hemyaş kimi bunu deyirəm. Mən bir bunu İlham Əliyev sana bir sən necə? Ama her şeyin, yine bir daha deyirəm, her şeyin var, keç halka tərəf. Ama çıx bak belə canlı yayıma. Lan aziz xalqım. Mən hər şeyə tövbə eləyirəm. Tövbə eləyirəm də sizlənəm. Vallahi mən əminəm buna. Xalqın bütün arzuları haqqa ya. O aynı haqqdan bunu eləsən, xalq sənin tərəfdə olacaq. Bax, Novruz bayramı gəlir. Bu gün ayın götürək 13-ü, 7 gündən sonra Novruz bayramıdır. Nə qədər adamlar nərə toxuyur. Nə olar? Bu ki pullar var. Hayırlılara etrafı sat. 300 man payla da. Neyinize ya? 300 manı koyarsın 3 milyar. Ne daha 3 milyar? Herisi ne var 300 man? Bilmirəm, orta təbəqələrə lazımdır. Halbuki müjdat seyleyenlərə. Qoy Dostoyev heç olmasa bir dəfə Noruz bayramında bu evində aş dəmləməyənlər qapılarına papaq atırlar, baxırlar papaq alan. Mənim oğlum da balacadır. Papağa bakmak istiyor. O da içine danışan da doğuram. Bir de konfet koyup konşe vermeli. Bunu da sen adet enelerimize silmişsin. Ey İlham Əliyev. Pulsuzluğun ucubatından. Bu bədbəxt halk neyinəsin? Bədbəxt halk necə dolansın? 300 manı nerede? 300 manı her eve verginən de. Qoy Bakıda 5 milyon olsun. Eləyəcək. Milyar yarım pul. Alayla bilersen ki, benzin bir hafta sənin cibinə işləmədi. Neft sənin bir hafta yanındakilerin cibinə işləmədi. Benzin işlədi xalqın cibinə. Ama bundan da ya belə danışar. Mən səndən efir kimi danışmıram. Əgər buna qulaq asırlar ki, kişi kimi danışar. Vallahi nəyin var, halal xoşun. Bayramından dinlə ki, sən nə var? Siyasistlar var. Kaxsırın varsa məni həbs elə. Narkomanın cibindən nə işə çıxıbsa, onu tut. Adam öldürəni tut. Qıza sataşanı tut. Bunu da cinayetkarı həbs elə. Amma doğrudan da bir oxu fikirdir ki, oy dünya. O dünya var, hər bilirsən indi o dünyada işte mənim ölənlər, mənim atamdan anamda, mən əvvəl özümü görürüm. Taksırı varsa atamdan anamda, onlardan spros eləmirlər. Sən nə bilirsən, atamdan sənə belə hərəkətlər görür spros eləmirlər. Heç gəl belə danışaq da. Görmüşsən ki, biri istini ürəklə, orada yox, gedib adı məkciddə. Bizim ay Heydər Əliyev, sən üçün yasını oxuyuram. Eləmirlər. Amma bugündən heç olmasa sən bunu belə bilsən neyinə? Mən indi xalqla danışmıram İlham Əliyev. Xalq izləyicilərlə danışmıram, mən sənlə danışıram da. Biz aramızda 3 yaş, 4 yaş fərq var da. Nurcəlisən ata o yasını oxudurmursan. Bu cəmaat oxusun da, cəmaat.
o cəmaət üçün ki ay daha ay Heydər əlbizə olur. Allah sənə qəni-qəni rəhmət eləsin. A nə oldu sə? Qabaca 7 gün qalıb. Bir dənə şeydir yerə. Bırax bu siyasi. Qoy Avropa kim dalı sənə yol göstərsin. İstəyir Almanya, istəyir Ukrayna, istəyir ola. Kimdi sənə yol göstərsin? Çıx qabağa bir cahil kimi. Mən səni tanıyıram İlham Əliyev. Səndə olan cahillik. Bu vəzifə ki səndən sonra mən düşünürəm. Bu yaxşı oğlanlar, cahillər belə itirlər. A sən də ara uşaq olmuşsan da sən. Sən necə sənim? Sən biri var ki elə belə stoldan sən pul görmüş adamsan. Amma indi bırax pulu cəmaatın qabağına da. Qoy bir il cəmaat şəllənsin özü üçün. Onda gör bu cəmaat necə sənə deyəcək ki İlham sənə qurban olum. Başıva dönüm. Ay yoxsa mış kimi yapışmışsan, səsini çıxardanı bunu burada vurursan, onu orada vurursan. Mən İmam Əddini gördüm, salamlayıram. İmam Əddin dünən mənə bir söz işlətdi. O söz tutdu. İndi təhqir edəcəm səni. Təhqir o tənqid. Dünənləri İmam Əddinin evinə çörək almağa pul. İncinmirsən İmam Əddin. Mən bunu deyəcəm qardaş. Niyə görə onun balası, onun balası bala deyil də. Krisadır. Onun balası Krisadır. Amma sənin nəvələrin evdə ikra ilə zanla yer. Dünən onun evində çörək pulusu yox idi. Mən bunu kişiliyimə and içərəm. Eləcə də bir çox orada oturan oğlanları. Niyə? Bəlkə İmam Əddin əski izatdır. Bəlkə haçansa qumarda uduzub tavanı var. Yox. Bunun da balası var da. Niyə görə ziyalıdır, mədənidir, aristokratdır, danışığını bilir. Niyə görə bunun evində çörəyi olmayıdı? Gözləyirdi ki, buna haçan dövlət, o yaşadığı dövlət bunun aylıq balasının pulunu verəcək. Bundan da aşağıda. Bunu, İmam Əddin niyə qaçmalıdır? Sabahlı, çox sabahlıdır. Orxan, ayağı xəstədir. Niyə demədim ağa? Niyə demədim ə? Elə demədim ə bizi yıxıb. Ayağı çürüyür, ayağı irinləyir. O günləri görürəm ki, Almaniyada aparıblar venasına, orada vırırlar. Yazıq pişqirir mədəsindən kömək ilə gidin. Abi bunları niyə eləyirsən? Mənim evim cəhənnəmə, axırımdır da, biz üzə aşağı gedirik. Yaxşı, bu niyə çürüb, bu nəyə orada niyə çürüməlidir? Niyə Alman buna kömək eləməlidir? Bu Almana məktəbə gidəndə, bunun anası Almaniyada bunu doğub, çox üzr istəyirəm bundan. Niyə? Bu Azərbaycanda doğulub, Kubinkada doğulub, Məştəğalıdır. Götürəyib və yaxud İmam Əddin. Bakıda böyüb, bir tərəfi də tozludur. Fransada doğulub, İsveçdə doğulub. Belə də olmaz. Gəlin, belə eləməyək də. Mən açıq danışamaq, mən elə bir canlı debatdayam. Mən durub xalqı danışmıram. Niyə görə bunun evində mən tutuldum? Allah mənim əlim çatmadı. Özüm də ki, bilirsən də, pasportumuz alınır mənə. Mən İmam Əddinə rüboy kömək eləyə bilərəm. Pasportumu alsa mən... Yox, Maksud, hər şey yerdəyir. Aslında da təşəkkür edirəm. Orxan Bey, qoşduğunuz üçün minnətdaram. Sən qorxursan ki, bu cəmaat zamanlar var. Nə yaş var? Qoy olsun Orxanın patoloq. Orxan, 32 yaşın var, yoxsa yoxdur. Patoloq İmam Əddinə, bu zamanların beyni niyə qırırsan? Sən övladların rahat yaşasın, bu izləyicilərin balaları, İmam Əddin kimi minlərlə Rusiyanın küsələrində oğlanlar var. Minlərlə oğlanlar var küsələrdə. Olmaz da belə, vallahi yenə deyirəm. Mən yenə danışacağım sizə İmam Əddinə, çıx efərə İlham Əliyev, sən düşoklu oğlansan. Yanındakı bu pampeski ilə mazellilərdir, kamaləddinlərdir, mənləm, bulardı. Nə, paşlıvi naxuy, çıx efərədən xal. Nəsə beləmişəm, tövbə, keçirəm siz tərəfə. Gör bu Azərbaycan xalqı sənin arxanca hər şey gedəcək. Kişi kimi çıxdın, nə dasta oynadın ilə. Dana siz dənəmdə, indiyənə kimi nə olub? Nə olub? Sən patişahsan da bu iki gündə. 26 il patişahsan, xalqın güzaranı yaxşı olsa, xalqın nəyinə lazımdır? İvan olacaq prezident, Vəli olacaq prezident, Orxan olacaq prezident. Nəyinə lazımdır xalq güzaranı üçün? Bax, bundan danışacaq. İmam Əddin, mən çox üzr istəyirəm ona, mənim borcumdur demək. Çünki sən savadın var, hüquqşünasın. Sən bu haqsızlığın ucubatından qaçmışsan, Orxan da ayağını düzəldə bilməyib qaçıb Bakıdan. Niyə də deməyim ona? Bundan danışmaq lazımdır, qardaşlar. Buyurun, söz sizindir. Təşəkkür edirəm, minnətdaram. Deməli, hər bir izləyicidən xahiş edirəm ki, canlı yayını paylaşın. Çünki artıq bizə 1100 nəfərdən artıq insan baxır canlı yayıma.
Hər birinizdən xahiş edirəm, paylaşın və like-ımız çox azdır. Like-ı da like düyməsinə də basın ki, daha da YouTube açsın bunu öncəliyə videoları və İlham Əliyevin kar qulaqları, Mehribanın da kar qulaqları eşitsin. İmamettin bəy, xoş gəlmisiniz. Süsün TV-də sizi görməyə şadam. Buyurun, izləyicilərimizlə salamlaşa bilərsiniz. Salam dostlar, Süsün TV izləyicilər, hər kəs salam verirəm, xoş gördük hər kəsi. Orxan bəy, buyurun. Buyurun. Sualınız bəy, buyurun. İmamettin bəy, o günlə, dünənləri Araz Quliyev sizin verilişdə, hətta mən onu tamaşaçılara da təqdim elədim sizin verilişi, 5 dəqiqəlik bir qısa bir fragmenti ki, Araz bəy yapın vəsiqəsini qayçı ilə doğrayır və bundan sonra deməli hakimiyyət səhərsi gün Araz bəyi aparır, yəni günü bu gün aparır Araz Quliyevi. İstəyirəm bu haqda biraz danışardınız, xahiş edərdim sizdən. Buyurun, söz sizdədir. Salam dostlar, yenə də hər kəs xoş gördü. Maksud, mən Azərbaycan, sən bayaq danışdığında öz mövqeyimi bildirəcəm, amma öncə mən Araz bəydən başlayayım. Orxan bəy, mən təşəkkür edirəm, çox gözəl sual verdiniz. Mən bu suala biraz açıq aydınlıq gətirmək istəyirəm. Deməli, dostlar, əlsən vətənlər, xahiş edin, bu yayını da paylaşın və bəyənin ki, daha çox insanlar bizə çıxsın və bizi eşidə bilsin. İlham Əliyevin Azərbaycanda qurduğu erməni rejimi, erməni siyasəti, erməniyə xidmət edən siyasəti və erməni, böyük Ermənistan yaratma planları iflasa uğrasın. Çünki biz bunu sizin için edirik, Azərbaycan xalqı için edirik. Biz özümüzə qalsa hərə bir tərəfdə öz başını saxlayaq. Deməli, dostlar, nə olur? Dünən Araz bəy Quliyev bizim efirə qoşulur və orada İlham Əliyev Milli Məclisdə çıxış edərkən qabağına 125 dənə qoyunu yığıb orada barmağını belə eləyir. Qoyunlara deyir ki, siz dəli-dəli danışır, qanun qəbul edəndə nə bilim belə eləyin. Bunlara göstəriş verir. İlham Əliyev Milli Məclisə göstəriş verir. Bu dünyanın heç bir yerində belə şey yoxdur. Bizdəki oradakılar qoyundur deyə bu da onun çobanı daxı. Bu da çoban da orada çobanlıq eləmək istəyir və elədi də. Deməli, nə olur dostlar? Orada deyir ki, mən prezidentlik dövründə Azərbaycan Respublikasının vətəndaşlarının yazdığı məktublar mənə çatmayıb. Mənim bundan xəbərim olmayıb. Prezident aparatında bunlar oğurlanıb. Bunu Azərbaycanın prezidenti deyir. Bunun nə savadı, nə bilim, danışıq qabiliyyəti, nə etiqadı, əlbəttə ki, prezidentlik kürsüsünə uyğun deyil. Bu belə bərbat söhbəti də orada eləyəndə Araz bəyə əlbəttə ki, bu pis təsir edir. Araz bəy veterandır. Araz bəy daşaltı əməliyyatında yaralanmış Azərbaycanın qazisidir. 17 ildir bu adama 500-dən artıq məktub yazıb ki, mənim ayağıma, mənə ya müalicə elətdirir, siz müalicə elətdirir, elətmirsiniz, mənim pulumu verin, əlili haqqımı verin. Vermirlər. Araz bəy də çıxdı, dedi ki, İlham Əliyev, sən yalan deyirsən, sən məni eşidirsən, çünki mən 500-dən artıq məktub yazmışam sənə, bir də yüzlərlə mənim rolikim var. Mən sənə müraciət etmişəm, ay cənab prezident, ay cənab prezident, ay cənab, sən cənabın təpənə dəysin, sənlə cənab olmaz deyir. Araz kişi sənə o boyda müraciət edir. Eşitmirsən, xəbərin yoxdur. Sən bu dünyada yaşamışsın da Marsdan gəlmirsən sən. Sənin bu dünyadan xəbərin yoxdur. Çünki dünyada xəbərin olsa, koronavirusdan Kitayda ölənlər də bilir ki, ölümləri öləndən sonra da bilirlər ki, bizdə diktaturadır, sənin 150 dənə siyasi məhsusun var. Sən bizdən deyilsən, ona görə bilmirsən. Ona görə də Araz bəy də bunu, dünənləri, pahtiletini cırdı ki, ya o səni aldadanları, hansı ki sən deyirsən, məni aldadıblar, aldadıblar, oğurluyublar məktubları, oğurlu türmədə oturmalıdır. Bunu sal türmüyə. Prezident aparatını idarə edən kim idi? Ramiz Mehdiyev. Sal onu, onun komandasını sal içəri, türmüyə sal. Sala bilmirsən, sən o sözü demə. Ağzından quş buraxma. Sən yalan danışırsan. Sən yalan danışdın mı, biz aləmə sübut elədik. Dünənləri Araz bəy də tutdu. Sənin özüm qəsdən elə deyirəm, Azərbaycan dilində vəsiqədir. Sənin komsomol olduğun üçün sənə deyirəm ki, part biletinizi cırdılar. Ona görə də İlham Əliyevin, dünyadan xəbəri olmayan, kar olan İlham Əliyevin, kör olan İlham Əliyevin dünənləri gözü də, qulağı da açıldı. Araz
Quriyev'i bugünlere həbs ediblər. İndi dostlar, bu da İlham Əliyevin Azərbaycanda apardığı siyasətdir. Bu üçün mən konkret deyirəm, bayaqdan Maqsud nəsə mal olamaq istədi. Maqsud, mən oraya gələcəm. Niyə bunu eləməyəcək sən dediyini, mən oraya gələcəm. Dostlar, Azərbaycanda hal-hazırdakı rejim birbaşa erməni planıdır, böyük Ermənistan planıdır və İlham Əliyev o planı icra eləməkdədir. Ona görə də Maqsud, İlham Əliyev heç vaxt Azərbaycan xalqına tərəf bir addım atmayacaq. Çünki İlham Əliyevin özü, nə onun belə səlahiyyəti, nə özünün mənliyi, nə onun necə deyirlər, bir prezident kimi çıxıb dünya ictimaiyyətinə müraciəti gülüş çıxardı. Çünki onu idarə edən Kremldir, onu idarə edən İsraildir, o samostayətini heç bir qərarı verə bilməz. Azərbaycan üzərindən nə o erməni 10 dənə güllə atanda da o icazə almasa erməni tərəfə bir güllə ata bilməz. Çünki onun nə iradəsi var, nə qərarlılığı var, nə bir prezident kimi o yalnızca maketdir. Nə bir prezident kimi onun qərarlılığı, nə də heç nə yox. O maketdir. Bizim ölkə ya xaric, Türkiyə, Rusiya və İran, İsrail tərəfindən yiyilib parçan, sərvəti dağılmaqdadır, yiyilməkdədir, bizim ölkə parçalanmaqdadır və böyük Ermənistan planı həyata keçirilməkdədir. Bunun da baş yolda oynayan öncə oğlu ördək dediyiniz Heydər Əliyev, indi də onun oğlu İlham Əliyevdir. Bəsdirin artıq. Bəsdirin. Maqsud bunları malalamağa dəyməz qardaş. Ha, mən malalamağa ne deyirəm, mən bana nəsiyyət verirəm. Sən başa düşsən qulaq al, mən dedim ki, heç nəsiyyət olmasa yok, tövbə elə. 20 ildir Maqsud, biz bunlara 20 ildir bu nəsiyyəti veririk. 20 ildir İlham Əliyev bu qalxanla... Verişin adını biz... Verişin adı niye koymuşsun korkaksan? Ben de İlham korkaksan da. Kişiliğin olsun çıx elə. Mən malalamıram. Ya, sen niye mənim yüz başa düşmədin? İlham korkaksan. Sabiri mucizdir. Vy diskajiş de blin. Все, на, плевал на все, camaha. Mən bunu deyirəm. Mən malalamıram. Mən onu deyirəm. Kişiliğin olsun da. Çıx ortaya deyilən ki, ne qələt eləmişəm, eləmişəm. Necə mən demirdim İlhamla nirəliydim. Aha, qələt eləmişəm de. Padlo deyil ki. Kim bunda mende pretensiya tuta bilər? Həmin adam da 100 dənə mən pretensiya tutaram ki, bəlkə sənin özün elə başlayara səhv olmuşsan. Bu adam səhv olublar. Mən dedim İlham Əliyev, sən də çıx, plakatı yaz ki, ayı xaldım. Mən sizə tərəf keçirəm, səhv eləmişəm. Mən malalamıram, malalamaq odur ki, deyim, yaxşıdır nədir, yox, yaxşıdır. Təşəkkür edirəm, bircə dəqiqə, təşəkkür edirəm. Ulan yaxşıdır, ölürəm, bunların birliği 85% hakimiyyətdə ermənidir. Mən ona dedim ki, yaxşıdırlar. Ama düşok lazımdır, düşok. Yox, o düşük də onda yox da, Maqsud, qərarınız belə bir yoxdursa, onda yoxdursa, ay cəmat, nəyə oturmuşsunuz? Çıxın araz kimi sözünüzü deyin də. Burada iki yol var da. Ya bu düşüklü olub bunu eləməlidir, bacarmırsa, xalq da çıxıb deməlidir ki, bilirsən nə var, davay güləy vaysa. Bunu mən buna deyirəm, mən malalamıram. Bircə deyirəm, təşəkkür edirəm, gəl efiri bardağa döndərməyək, mən sənə 4 dəfə deyirəm, təşəkkür edirəm. Əziz izləyicilər, hal-hazırda deməli, hər biriniz Hüseyin TV-nin nömrələrinə hal-hazırda zəng eləyə bilərsiniz. Artıq bütün xəttlər açıqdır. Yəni, Hüseyin TV-nin nömrəsi zəng eləyir. Və canlı yayımda, hal-hazırda canlı yayım, deməli, bizim izləyən 1000 nəfərdir. 1000 nəfərdən yuxarı qalxıza bilmirik. 3 dəfə kanalı vırıblar, hal-hazırda məndə göstərir. Və canlıya zəng eləyirlər. Xahiş edirəm, Maqsud bəy, dinləyək izləyicimizi və onların da fikrini alaq ki, efirimiz daha da maraqlı olsun və daha da farkları ortaya qoyaq. Bəy, salam mələkim, buyurun. Salam mələkim hamımıza. Çox yaxşı debatlı söhbətiniz gedir. Allah razı olsun sizdən. Mən nələri demək, nəyi demək istərdim əsasən? Onu demək istərdim ki, bu Azərbaycanda gedən siyasət həm Güney Azərbaycanda gedir, həm Kuzey Azərbaycanda gedir. Bayaq qardaşım da dediyi kimi ki, bizə qarşı genosid edirlər. Bu doğrudan deyilənsi nədir? Çünki mən özüm hələ 1982-ci ildə bu prosesə başlamışam. Nəslim də bu prosesdə iştirak edib, repressiya, küçüb 37-ci ilə repressiyasına. Və 7 ildə özüm türmədə oturdum, Heydər Əliyevə görə 99-cu ildə.
ve bilirim ki bunlar ne edirlər. Ama bizim apardığımız mübarizə düzgündür. Yani ben 82-ci ildən Azərbaycanda Asifatayla Milliyyətçi Hərəkatını başlayanda yani biz hala körtəbiyi başlamışdıq bunu ve bir çoxları ondan da atlarını bilmirəm çünkü lazım değil. Hala ki özellikler durur Azərbaycanda. Ona göre adlarını seçmirəm. Odur ki mübarizəni biz düzgün aparmırıq. Çünkü onun atası hala 1970-ci ildən 110 nəfəri Nargin adasında güllələdi. Və rəhmətli Şixəli Qurbanovun da ölümündə bir avasitə onun əli var idi. Azərbaycanın o dahi bir oğullarından biri idi. Və bu prosesi aparırlar bunlar nəsilliyizə. Nəyə görə? Çünki bayaq o qardaş dediyi kimi Azərbaycanda bir çoxlarının marağı var. Həm güneydə, həm quzeydə. Burada bunlar birləşiblər. Farsdı, Rusdı, necə deyərlər. Yəni eşkinazlardır bunlar hamısı. Yani bunlar bu ideologiyanı aparırlar ve milleti məhv edirlər. Nəyə görə bugün Azərbaycanda xalq qalxa bilmir? Bu sualı heç kim cavab verə bilmir. Çünki Azərbaycanda məndə olan dəqiq məlumatlara görə xüsusi xaricdən şualar gətirilib. O şuaları ki vururlar, bəzi evlərdə hətta yorğan döşəklər yanır. Siz fikir verirsiniz, Azərbaycan bəzi rayonlarında heç nədən döşək yanır, pərdə yanır, öz-özünə yanır. Çünki xalqı şuaya tutublar. Ki keyləşsin, ayağı qalxa bilməsin. Və hətta Xruşovun özü, Xruşovun o görba görüzü, hələ o vaxtlar başladı şey eləməyə, Azərbaycanın genofondunu öyrənməyə, Milli KGB tərəfindən və zəhərləməyə başladılar bizim. Azərbaycanda satılan məhsullar özünüz bilirsiniz nə vəziyyətdədir, gələn dərmanlar nə vəziyyətdədir. Ona görə xalq ayağa qalxa bilmir, çünki keyləşdiriblər hamını. Əsas aktivistlər qalıblar. Yani bizler kimi mübarizler qalıblar, sözü deyə bilənlər qalıblar. Və burada yani bir de ki pasif siyasetçilerimiz var. Pasif siyasetçiler. Çünkü ben radikal mövqeydən çıxış edirəm həmişə. Ona göre o mənə bir kərə Xalq Cəbhəsinin o 92-ci ildə biz o vaxtı şeyler yaradırdıq. Üçlüklər, beşliklər yaradırdıq. O vaxtı biz yani hərəkatda yani 3 nəfərliyi, 5 nəfərliyi ulduzlar, şərqin ulduzları adını qoymuşduq onlara. Müəyyən, yəni, mənim haqqımda kitab da yazılıb, Oğuzun gizli döyüşləri. Yəni, bizim apardığımız döyüşlər də olubdu o vaxtı. Bu Yezidi kütlərə qarşı, ermənilərə qarşı, faslara qarşı apardığımız döyüşlər olub. O kitabı oxusuz, bilərsiniz ki, hansı mövqeydə biz olmuşuq. Necə ki, əsrimizin 19-cu əsrin əvvəlində dəfələr ki var idi, biz də o cür nə hərəkətlər edirdik. Ama çox eləyənmədik. Nəyə görə? Çünki təzə-təzə bizneslə məşğul olanları da biz dəvət eləyəndə onlar etiraz elədilər. Başa düşürsünüz, bizdə milli birlik yoxdur. Bizdə tayfa bazlığı var, məhəllə bazlığı var. Bakılısan, Yerevanlısan, Yerasısan, nəsə. Bunu 200 ildir bizim beynimizə yeridirlər. Başa düşürsünüz. Ona görə bütün təşəkkür təfəkkür anlayışında olanlar hamısı birləşməlidir. Təşəkkür edirəm. Siz burada çıxış yolu nədə görürsünüz? Bilirsiniz ki, düzgün mübarizə aparmırıq və sizin çıxış yolunuz nədir? Yəni, mənim təklif elədiyim çıxış yolu odur ki, ən əvvəl milli bərabərlik, milli təfəkkür konsepsiya əsasında düşünən insanlar birləşsinlər və qərara gəlsinlər. Oldu. Əsas budur. Öpürəm qəlbə. Təşəkkür edirəm. Təşəkkür edirəm. Minnətdaram sizə. İmamettin Bey ve Maksud Bey, siz izleyicini dinlediniz. Buyurun, fikirleriniz varsa fikirlerinizi seslendirin. Yani, Bey'in fikirleriyle razısınız mı? Bakın, Orhan Bey, şimdi biz siyaset yaparız. Ben elbette ki, ben istemiyorum. Kimisi burada təhsib edeyim ki, o düzdür, bu yalandır. Ama biz indi siyasətin içindəyik. Siyasətlə biz İlham Əliyev kimi aparmamalıyıq. Yəni, mən o qardaşın dediklərinin çoxsundan razıyam. Çünki orada o qardaş bir çox cinayətdə, bir çox insanların ölümündə Heydər Əliyevi günahlandırır və o doğru da eləyir. Həmin o qardaşın dediyi sözlər faktlarla, tək o qardaş demir, onu 100 minlərlə insan Azərbaycanda bilir ki,
Heydər Əliyev kim harda güllələtdi, kimi necə öldürdü, qamışlıqdan necə adam tapdılar, bunun hamısını Heydər Əliyev Azərbaycanda geyin açıldı, başlanan adamdır. Bu qardaşla burasında razıyam. Ölkədə milliyyətçilik hərəkatından deyil, onunla da razıyam. Amma mən milliyyətçi olmadığım üçün, mən Türkiyəm, həmişə də demişəm, milliyyətçilik hərəkatı, bilirsiniz dostlar, milliyyətçilik dünyanın heç bir yerində, İndi baxsaz, 100'dan artıq ölkənin heç bir yerində 2 dənə milliyyatçı tapa bilməzsiniz ki, onları dövlət idarə edə bilsin. Yəni milliyyatçılar... Gedir, şaşırdın gedir. Anladım, anladım. Yəni dostlar, o qardaşınla orada sözünə razı deyiləm ki, Şua ilə nəvrimliyini eləyə bilərlər İlham Əliyevdən nə deysən çıxar, amma bu Şua azad söhbətdən bu siyasətdə qədiyyətli yoxdur, qarşıcaqlıqdır, mən belə fikirləşim. Təşəkkür edirəm İmam. Bir şey mənə Allah verəcəm. Çox üzr istəyirəm, Maksud bəy. Bir dənə izləyicimiz efirdə xəttə gözləyir. İzləyici sözünü desin, sonra siz öz fikirlərinizi hər iki izləyicinin fikirlərinə bildirərsiniz. Buyurun, salam Mələkim bəy, buyurun, Hüseyin TV-dəsiniz. Əleykümə salam, əleykümə salam Orxan bəy. Üçünüzü salamlayıram, Maksudu da, İmamətdin qardaşı da. Siz partizansız mənim fikrimdə, yəni ki, demək istəyirəm ki, bütün millət eşitsin. Bu hakimiyyətə qarşı partizan olmaq lazımdır. Bunun başqa yolu yoxdur. Mənim özüm yaşamaq uşağıyam, Bakıda doğulmağımda olmuşam. Mən əsli masaldan da, yəni Bakı uşağıyam da belə götürənlər, kim harada doğulursa oralı sayılır. Mən yaşamaldan tutmayacağım, yaşamalımın üzrünə qardaşım həsrət qalmışım, 36 yaşım var mənim, Rusiyanın, Ukraynanın çöllərində. İndi bir deyək Ukraynadan danışıram. Bizim millət qardaş, bura doğrudan da, hə, bizim mövzumuzun adı necə idi Orxan qardaş? Əliyevlərin, deməli, qorxuları. Aydındır. Əli evlər doğrudan da qorxaqdır, Paşa evlər də qorxaqdır, batırıblar. Halaldır Maksuda keçdi millət tərəfə, halal olsun Maksuda buradan deyirəm, eşidirsən mən, yəqin ki eşidir. Qardaşım, 36 yaşım var, mənim də Allah sənə şəfa versin, mənim də ayaqlarım ağır xəstədir, mən suyun içində tərtərdə yatmaqdan mən tərtərdə suyu içəmişəm hərbidə. Orada mənim xəstəliyi tapdı ayaqlarım, onunla belə mən çıxdım ölkədən, gördüm ki, qardaş yaşayış yoxdur ölkədə. 36 yaşım var, mənim sürünürəm indiyə kimi Ukrayna Rusiyanın çöllərində, mən indi Ukraynadayım. Avariya düşdüm, bak, sağ Allah sizə kömür, avariya düşdüm, ikinci udarı da ayağımdan avariyadan aldım, sınıq-sınıq da ayağım. Qardaş, bu millət, millət, ölkə millətə baxmır, şey, nədir, hökumət millətə baxmır, millət sürünür, qohum əqrəb hamın bir-biri ilə düşmandır. Mən öz yasamalımı, öz Bakıma həsrət qalmışam. Öz rayon cəmaatıma yeri gələndə, Bakıda da doğulsam, böyüksəm, mən qoxam əqrəb, hamı bir-birinlə düşməndir, nəyə görə bu hökumət eləyib, vəziyyət bu genə gətirib çatdırıb ki, cəmaatın pulu yox, hamı bir-birindidir. Mən Avropa, Amerikada olsa, lazım olsa basıb gedəcəm, belə özü istəyirəm, biraz lordinlə danışıram. Partizan müharibəsi, özüm-özümə demişəm, Rainbow müharibəsi, Rainbow dəstəsi yığıb belə gülməli çıxmaqla bu söhbət. Yəni, mən düzə partizan olmalı. Mən hamını qırağda bir ölkə olaraq, bir qırağda partizan ölkəsi yaratmaq lazımdır. Çünki ölkənin içində bir özü bilirsiniz də, kanalizasiyanda içində sukalar var, kameralar var. Samıza yaxşı aydındır. Qırağda bir ölkə qədər partizan yaratmaq lazımdır. Onda bu ölkənin hakimiyyətini axır gələcək, çevirəcək inşallah. Mənim sözüm bu qədər, öpürəm, amma bağırma basıram. Təşəkkür edirəm, bəli, təşəkkür edirəm, minnətdarım. Xahiş edirəm, Hüseyin TV-yə hələ hazırda zəng eləməyin. Çünki iştirakçılarımız fikirlərini bildirsinlər və münasibətlərini bildirsinlər bu fikirlərə. Buyurun, Maksud bəy, sizdən başlayaq. Mən əvvəl birinci qardaşa çıxış elədi. Ona minnətdarım, canlı yayıma zəng eləməyinə görə. Hər şeyi dedi belə məndən öldürüb, Allah Rəşid Behbudova rəhmət eləsin. Mən bir dənə qısa deyəcəm, köhnə Bakılılar bilirlər ki, onu kim öldürdü, düzünü demək üçün Moskvadan. Yazıq kaşetlə gedmişdi ora, ortadan götürdü. O vaxt, indi deyilsən, İmam Əddin, o vaxt hamı bilirdi ki, Rəşid Behbudova kim iğnə vurdurdu, öldürdü. O vaxt xalqımız ayağa durub sözünü deməli, Rəşid Behbudova dünyanın belə... Xəlifəy yox, Rəşid Behbudovun adı gələndə bütün hər yerdə başına and içirlər. O vaxt onu malaladılar. İndidən yox, ondan çıxmaqlar. Bizim cəmaatın gözünü Rəşid Behbudovun vaxtından gözünü oduna aldılar. Saxrı var idi, bilmirəm bilərsiniz, yox, Moskvada ermənipərəst saxrı var idi. Rəşid Behbudovun kaseti çatdırmağa qoymadılar. Kaseti də kim qabağında deyəndi? Qeydər Əlrizoğlu Əliyev. Ubrət elədilər. Bundan ikinci qardaşımıza deyirəm ki,
Ləhçəvi quzu kəsim. Darıxmışdım yaşaman ləhçəvi. Əgər burada gücümün çatanı mənim Ukraynada biraz dairəm genişdir. Mənim nömrəmi Orxandan alarsan Allah əziz qardaşım. Partizan vuruşu ya, Rembo ya. Elə burada gəlgidən sənim mən çünki doğrudan təkəm burada. Ukraynada yaxşı qardaşlar çoxdur. Amma bu koronavirus Əliyevlərin desantlarından burada da var. Mən təkəm burada. Mənim nömrəmi Orxan al, mən sənin burada kardeşik olarım. Bu iki. Üçüncü Azərbaycan xalqı. Mən hərdən biraz loru dildə danışıram. Mən iki ali təhsilim var. Mən harada işlədiyimi indi gələ vaxt gələr zaman bilər. Bir dənə bunu deyirsəm. Mən loru dildə danışıram. İmam Məddin də dedi. Kim də al, mən söz tutdu. Kim də İlham Əliyev rejimi onu mal alayım. Qoy İlham Əliyev rejimi Johnny mal alasın. Şeytan Şükür mal alasın. Kemaleddin malalasın. Ne olur mən? Anidləm niyə pabarabanı? Mən gündə bayrı çıxanda fikirləşirəm ki, bu gün məni gəlib aparsın. Mən biləm məni aparasın. Məni bantizm zadıyor. Kim daha məni aparsın? Bantizm mənim üçün 200. Tü. Yəni promo yaparacaklar İlham Əliyevin yanı. Ona bir daha mənim sözüm var ürəyimdə. Ona mən nə reklam eləyənəm, nə şovmenəm, nə mən Murad Dadaşovam, öz tulaları atdılar xəzərtliyə. Mən ona bir dənə deyəcəm ki, ucundan qulağından, mən pul qazananda, mən pul görəndə İlham Əliyev və sən və sənin nazirlərin və bu 125-in içində 5-6 nəfər yaxşı olan olar, hamısını demərəm, 125 deputatın 5-ini çıxmağından da pulalar var. Mən pul qazananda, mən pul görəndə, siz makasin ayaqqabıya inspektor deyirdiniz. Qavayka köynəyi görəndə deyirdiniz bu nə olan şeydir. Biz Pramida şalvarı satanda bu bilər də bu Bakı cəmaati. Orxan sən də bilərsən Kubinkada böyümüsən. Biz Pramida şalvarları satanda cinsi ilk dəfə gələndə ərəblərlə alverəndə İlham Əliyev. Nə sən, nə sənin indiki nazirlərin, nə sənin ətrafın, nə sənin qalan uşağın. Yenə deyirəm makasinə inspektor deyirdiniz. Siz gəldiniz. Hərdən mənə deyirsiniz, ey aftafa, aftafa, gözəl qab. Siz gəldiniz, bir aftafa görməyən göt, dalını görəndə lüləyi başlayır xoruldamağa. Biz görə-görə gəlmişik, görə-görə gəlmişik. Əslimiz kök. Bayaq bu qardaş danışanda ikinci tikənəmdə, valla dirxə ordum ki, masallılı balası, yasamalısan da elə bir... Mən ham istəyirəm, amma biraz bu tərəflərdə böyümüşəm də mən. Bizdə partizan döyüşü yox, Biz buradan ha vuruşaq, ha imamətlə, ha Qabil orada. Mən gəldim ki, bugünkü gün Qabil yeganə liderdir ki, tap-tap vuruşur. Və mən buradan açıq deyirəm, inciyən incisin, inciməyən incimesin. Biz 6 nəfər ki, burada. Məni qatmıyor. Mənə deyirsiniz ki, Maksud inanmır, dəsti xoş. Bu 6 nəfər dediyi kimi, kaş o birisi mühacirlərin də ürəyi təmiz olaydı. Bax, bundan danışmaq lazımdır. Və yaxud Əliyev rejimi gəlib burada biraz pul bıraxıb, bəzi mühacirləri almayaydı. Bu Orxandır, İmaməddindir, Qabildir, Süleymandır, Manafdır, Manaf cavandır, düzdür. Mən özümü ən axırıncı sayıram da. Kəş bunlarda olan 1% duşoq, qeyrət, namus. Mən o bir sərə demirəm, amma bilə mən yenə tutacaqlar söz atəşinə. İstinli vuruşanlar bunlardır. Mən bir daha bunu deyə bilərəm. Təşəkkür edirəm, Maksud bəy. Bir xanım telefon bağlantısında gözləyir. Maksud bəy, istəyirəm ki, deməli, xanımı dinləyə, yəni onu da çox gözlətməyə. Buyurun, xanım. Axşamınız xeyir Orxan bəy, İmamətdin bəy də, Maksud bəy də salamlayıram. Bildiyiniz qədər Araz Quliyev saxlanılıb, bilmirik harda saxlayıblar, kim saxlayıb, yəni bu hakimiyyət tərəfdən uğurlanıb, bu bir uğurluqdur, belə deyim. Mən bu xalqa müraciət eləmək istəyirəm, Orxan bəy, ola bilər sərt danışacaq. Deməli, dünən Qarabağ qazimizdir də bizim Araz bəy. Bu xalqa gəlir, yəni dünən də çıxdı, o boyda çıxış elədi. Açıq bir partlayış elədi də, bu da inqilabın bir partlayışlarıdır, başlanğıçlarıdır. Araz bəyəm, mənə çox maraqlıdır. Ay, qarnın qucaqlayıb yatan xalqım, sən nəyi düşünürsən? Bir-bir oğullar aradan gedirik. Elzəmin Salayıb apardılar, qarnı heç deşdilə bıraxdılar. Elvin İsayevdən hələ də xəbərimiz yoxdur. Hərəsində bir-bir elə aparırlar, bunlar da elə qucaqların yatıb, qarnların qucaqlayıb yatıblar. Siz nəyə qeydirsiniz? Bir öyrənin, bir deyil bağlanmaq lazımdır. Bu insana kim aparıb, hansı bölümü aparıb, hansı rayon aparıb, gedməliyik ora, fərqi yoxdur. Bakıdan gedəcəyik Şirvana, Naxçıvandan gələcəklər Şirvana.
Siz hansı inqilabdan danışırsınız? Siz bir nəfər xilas eləyə bilmirsiniz. Nədən danışırsınız siz? Semiçxanı götürüb nə oturmuşsunuz monitor arxasında? Siz başdan xarabsınız, dəlisiniz. Bu qoyun əti yeməkdən, bu Azərbaycan xalqı qoyun əti yeməkdən qoyunlaşıb, mən başa düşə bilmirəm. Kişisiz siz, mən heç qadınlara müraciət etmirəm. Siz kişisiz, adınızı kişi qoymuşsunuz. Nə oturmuşsunuz monitor arxasında? Biri yazıb, nə bilim, biri Qarabağdan yazıb, biri uşaq pulundan yazıb, biri nədən yazıb. A, siz Bakı hakimiyyətdə oturanlara İstifa sözünü çıxıb çöldə deyə bilmirsiniz. Qorxa-qorxa onun bunun adı ilə girib istifa yazırsınız. Heç öz adınızla əməlli girə bilmirsiniz. Orxan bəy, bu bilmək lazımdır. Araz bəy hansı bölümə aparıb, kim aparıb? Təbliğat aparmaq lazımdır, getmək lazımdır. Bəlkə onun indi işgəncə verirlər. Bizim etdiklərin sahibdə xəbərimiz yoxdur. Qardadır, bu bizim oğullarımız hardadır? Hara aparıb basıblar bunları? Elvin sahibi hal-hazırda Kürdağxana tərcidxanasındadır və bandatdilə aparılır. Elə ora getmək lazımdır. Kürdağxanın qabağına getmək lazımdır. Açıqında bu monitorun arxasında bir kişi olun da, bəsdürün də day. 92-də Qarabağda gedib vuruşan bəzilərini biləm, çox oyunları çıxıblar, heç mi çöldə şeyin obyekt davası döyürlər, nə bilim çörək davası döyürlər, əl çılaqlara, bir namuslara, bir qeyrətlər. Çıxında bizim oğlanlarımız hardadır, bir-bir məhv olurlar, ortada peysəllər qalıb, yan ancaq. Yox deyə Azərbaycanda uşaq kişi azalıb başa çözürsünüz, kişi sözlü şalvar geyinməklə dönür, biz də şalvar geyinirik. Bir mənliyimiz olsun, Maksud bağışlayın bu sözümə görə deyir, İlham kişi o, gör xalq sən danışa, eşi getməyəcək mən onu dalıyacaq. Mən getmirəm, mən istəmirəm artıq. Mən onu artıq istəmirəm, çünki o bizim ömrümüzü, gəncliyimizi çürütdü, həyatımızı çürütdü, ailələrimizi məhv elədi, hərə bir ölkədədir, heç kimlə bir xəbər ola bilmirik. İstəmirəm mən elə prezidenti, başa düşürsünüz, mən demokratiya istəyirəm, mən haqq-ədalət istəyirəm, mən istəyirəm ki, Azərbaycanda kişilər olsun, kişilər, qarnın qucaqlayıb evdə monitor arxasında oturanları mən istəmirəm, başa düşürsünüz, meydana çıxanlar 25 min meydana çıxan kişi qalıb Azərbaycanda, qutardı getdi, 100 min kişi tapılmayacaq Azərbaycanda, tapılmayacaq, tüpürüm sizin mənliyinizə, olmayan mənliyinizə, alçaqlar, Araz bəy də apardılar, nə yatmışsınız siz, nə yatmışsınız da? Bu qədər, sağ olun, Xan bəy. Təşəkkür edirəm, minnətdaram sizə. Həqiqətən də bu xanımın qarşısında baş əyirəm, bu gözəl sözlərinə görə. Deməli, Azərbaycanda mən həmişə demişəm, bu gün də deyirəm, əgər yüz minlərlə insan çıxarsa, o cümlədən mən də Almaniyadan gələcəyəm. Mən burada oturmuram, mən Almaniyaya gəlməmişəm ki, Almaniyada özümə, ailəmə yaxşı gün, güzaran qazanım. Xeyr, mən o rejimdən qaçmışam ki, mənim ailəm, mən özüm bu rejimə qul olmayım. Çünki bu rejim əxlaqsızdır, oğraşdır, fahişədən əmələ gələndir. İlham Əliyev, sən itin qarnından çıxansan, sən bizim mərd oğullarımızı, analarımızı, bacılarımızı türmələrdə, zindanlarda həbsə altına salan əclav oğraşsan sən, bir qeyrətsən sən. Sən şərəfsiz alçaqsan. Buyurun, efirdəsiniz, buyurun. Alo, buyurun, deyirəm, efirdəsiniz. Salam əleyküm, əziz xalqın, dəyərli dostlar, Məqsud bəy, İmaməddin bəy və Orxan bəy, salamlayıram sizi. Çox gözəl çıxış elədi bacımız, dəyərli bacımız. Həqiqətən də bugünkü gündə vəziyyət o qədər gərgindir ki, bax, ancaq monitor qəhrəmanlarıdır, çoxları. Valla, bax, mən dəfələrlə demişəm, zəng eləyib, fikrimi bildirirəm ki, ancaq meydandan meydana 5-10 nəfər insan dəyişir. Mən bütün meydanlarda iştirakçıyam, bütün tədbirlərə, marafonlara qatılanım. Ondan meydana tafot edir. Bax, deyirik ki, məsəl üçün filan meydanda filan günü mitingdir. Gəlmək lazımdır. Baxırsan ki, fikirlər səsləndirirlər, söylürsən, qabul edirlər. Bunlar semiska çırtlamaq nədir? Bunlar and ola Allaha. Qoyun bunlardan səmərəli heyvandır. Bəzilərindən, insanlardan. Vallahi danışmaqdan, belə yazmaqdan, pozmaqdan başqa belə xüsusiyyətlər yoxdur. Bax, bacımız bir dənə şey qeyd elədi, Orxan bəy yaxşı bilir, mən rəayət edirəm əsasən sözümü. Bu şalvarı bugünkü gündə qadınlarımız da giyinir də. Biz nə ilə fərqlənməliyik? Heç olmasa bu şalvarı alıblarımızdan haqq eləyiblər. Əslində, haqq eləyiblər. Heç olmasa sözümüzlə, hərəkətimizlə, əməlimizlə bildirməliyik ki, biz kişiyik də, kişiyik. Düzdür, zaten bizə o imkanı vermir bu İlham
rejim benim. Ama kardeşler, valla bak elbin o boyda eziyetler çekti. Bütün malından, dövlətindən keçdi. Adam gedib tutulub, adamı daha gündə o olmayan işkəncələr verirlər. Buradan çalış edirik, buradan fikirlər yazırıq. Çatda hamı qəhrəmandır. Ha, inanırsınız məhkəməsinə? And olsun Allah'a, 3 dənə bizim hərəkatdan insan gəlmişdi, qoşulmuşdu ADR hərəkatından. 5 nəfər əgər öz qohumu idisə, Mircəlil də orada olmaq şərti ilə. 2 nəfər də bir əlavə adam, qalan da 2-3 nəfər jurnalist idi. Yəni o videonu yəqin ki, izləmişsiniz. Qardaşlar, gəlmək istəyən yoxdur. Elvinin o boyda əziyyətinin, zəhmətinin qarşılığında bir dənə gəlib nə o məhkəməsində dəstək olmaz, sənə deyən yoxdur pul, verginə, maddiyyatın yoxdur, heç olmasın mənəvi dəstək ol günə. Abi digər siyasi məhbuslar var, gedin Güldəxanın qabağını kestirək, gedin, mən Allah'a and olsun söz tapıb bu xalqa deyə bilmirəm. And olsun xeyri yoxdur, bax dəfələrlə zəng eləyib fikirlərini bildirirlər efirlərdə. A xeyri yoxdur da bu adamların vecinə deyil, bu qədər ağsızlaşıb bu insanlar ki. A bunları ancaq rəhmətli atan demişkən küt eləyib bir yerə benzini töküb üstünü yandırasan da bu millətin 70% bugündədir. A nədir bu 30%-nə qalıb bu qeyriyyət namus çəkmək, vətənpərvərliyi eşqinə yaşa. A biz Azərbaycanlıyıq, qardaş dəxli yoxdur, mən Bakılıyam, sən nə bilim Ermənistanlısan, nə bilim Gürcüstanlısan, Tozlusan, Qarabağlısan. Bəs türün, nə qədər siz bezmədiniz bu yaşayışınızda, nə qədər dəfələrlə demişəm, bacımız da onu qeyd edir. Dəfələrlə demişəm, ay sosial problem, ay filan kez, 5000 kez, düzgün irad bildirdi əslində maqsuda. Qardaşlar, nə qədər olar, nə qədər, biz istəmirik də, cəmaat istəmir bu İlham rejimini də. Təşəkkür edirəm. Bu sastavı istəmirik. Biz bir dənə onu istəyirik ki, bu millət ayağa qalxa bilsin. Bu müəyyən mənada heç olmasa insanların ki, hansı ki haqqını tapdalayırlar, onların haqqı üçün ayağa qalxa aksiyamızı keçirdi. Var olun, bir dənə xahiş edirəm sütən izləyicilərdən də xahiş edirəm. Bu çatda artıq etikdən qadan kənar sözlər yazmıyor. Blok eləyəcəm, kimliyindən sonra. Maxsus blok sənə də düşürəm, Mecdi Procim. Təşəkkür. Söy, söymə, etikdən kənara çıxma. Təşəkkür edirəm, təşəkkür edirəm, sağ olun. Deməli, zənglərinizi hal-hazırda biraz səngidə, çünki iştirakçılar da sözünü desin. Buyurun, Məqsud Bey. Bəyər, Allahverdi qardaşımızı salamlayıram. Eybiyo, mən düz başlayıram, bəs kənd olsaya danışıram. Ağzımdan söhük çıxanda eybiyo blokla girəm. Bəyər ki, o xanıma da deyirəm, ay xanım, qurbu olanam, sən də mənim anam bacım. Mən demədim, İlham Əliyevi rejimi. Tüm onun rejimini o da başda olmaqla. Mən deyirəm ki, bir dəfə kişiliyiniz olsun da, mən onu demirəm, siz bunu niyə başqa cür yozursunuz? Deyirəm, kişiliyiniz olsun, o rejimə tüpürüm. O rejimdə olan yaxşı kişiyə tüpürüm. Onlara hər kişi demək olarsa. Mən bundan danışıram. Bəyə xanım dedi, bəyə qardaşımız da, Allahverdi qardaşımız da, o xanım da dedi, o bəzi şeydən, kişidə olan şeydən, itdə pişikdə də var, ona kişi demək olmaz. Bəli, birinci elə mən özüm deyirəm, axır son 2 ildə bizim qadınlara palojnadır. Bəzi, deyərəm yenə tutarlar məni topa, 5-10% yaxşı kişiləri çıxmaqdan sonra şalvar giymək o qadınlara yaxşıdır. Çünki bizim, blokla da məni, bizim götümüz çatmır polisin qabağına çıxmağa. Vəssalam, hələ şalvarı qadınlar itələnir, oraya bura söylür. Əgər bizim götümüz çatmırsa, biz hansı kişiliklə danışa bilər ya? Da, yenə deyirsən danışma tərbiyəsiz, tərbiyəsiz danışmıram da. Bax, mən bunu deyirəm elə. Deməli, o qadın şalvar giyinən qadınlar bizdən qeyrətçildir, namusudur. Sən çox düzdür ki, kəsməsin. Oxan, mən danışanda ki, mən dağlıyam, mən biraz xoda düşəndə məni kəs. Hamımız Azərbaycanlı, kəsməyin. Ana var, bacı var burada, o deməkdir ki, sağ olsun. Mən hamısı üzr istəyəm, aynə yaxşı, necə deyim? Deyir, hansı kişi də o günləri gördün, o arvada ora sürüyürlər, bu arvada mitingdə ora dartırlar, bunu buraya edirlər, onu oraya edirlər. Hansı kişilikdən danışırıq, ağabeyiz? Ancaq elə monitorda çıxsınlar. Bəli, o birinci qardaş dedi, bəli, partizan kimi altdan olan qırağda da uşaqlar var. Biz partizan kimi sözü üzə çıxırıq, başqa şəkillə biri qoyub Nicholson komet yazır, biri qoyub mən nə bilim nə səni söylür və yaxud İmam Məddini söylür. Ama çıx belə canlı, necə o qardaşımız Əlizamin oyandan, bu birisi dünən həbs olunan qardaş, çıx belə efirə, promoydu ilə dalbadal həbs eləyir, türmə patlayacaq, dolacaq da. Niyə gizlincə kometlərlə yazırsınız ki, Nichols?
Cəmaət inqilaba çıxmayan bundandır. Yaxşı söymədim. Düt düt bundandır. Ağa çıx elə belə əzamin kimi çıx belə və ya obisi olan kimi monitoru qoydun ha. Aroz Quliyev kimi. Çıx belə bunu jos gidinən. Burada komet yazma yenə deyəcəm. Deyir bir çimmək, bir çimmək. Bir çiməndə adam duşun altında işir, bir də nəsihət vermək yaxşı şeydir. Promo efirə çıxın sözünüzü deyin də. Niyə söyüşdən? Bu faktda dedə baba misalımızdır da. Çıxın belə necə WhatsApp-dan, necə mən o vaxt İlhamla irəli deyəndə görüntülü çıxıb sözümü deyirdi. İndi də görüntülü danışıram. Amma bu söyüşlə yazanlar çıxın. İlham birini tutacaq, ikisini tutacaq, üçünü tutacaq, dördünü tutacaq. Türmələr dolacaq. Görəcək adam yoxdur. Başlayacaqlar bir-birlərini qayırmağa. Qoy qayırsınlar. Yaxşı cəmaat hamısı türmələrdə olacaq. Bu bunu qayıracaq, bu bunu qayıracaq. Realli budur. Mən loru deyil də, mən danışa bilmirəm. Nə olsun mən? Bəli, vəzifədə də olmuşam. Bəli, mən loru dildə baş salmağı xoşlayıram. Çünki mən loru dildə tərbiyə almışam. Loru dildə. Hələ hamısı, biri yazır məndən Papa Karla, biri yazır məndən Flankers. Ağa çıxın, gündə 10 dənə, 20 də adam belə üzlə çıxıb sözünü desə, onda valla hələ bilgən ki, burada açıq aydın inqilab olar. Mən bunu belə görürəm. Nə qədər gizlincə səsli danışırlar, Flankers belə, belə, belə. Ağa Orxan yetib, Qalib yetib. Döyüldü, atasından, anasından uzaq pişik səsi çıxardırdı orada, amma canlı sözlü söyəndə də kişi kimi söyür. İstəyir İmam Əddin, istəyirsən, istəyir Süleyman, belə, belə eləyincə, bax, həmin o qardaşlar kimi sözlü deyin, qoy tutsunlar, hamını tutsunlar. 9 milyonun bir 4 milyonu qıraq dövlətlərdədir, 5 milyonu tutsunlar. Və salam, mən bunu deyirəm də, amma yenə deyirəm, başqa cür danışırlar. Ama açıq aydın, taksir səndədir. İmam Əddin, sən də veriş aparırsan, sən də veriş aparırsan. Niyə Elvin tutulmalıdır? Niyə bir dəfə bu cəmaat var? Heç türmənin qapısı bir sigaret də göndərən yoxdur. Yalandan çıxıb burada danışırıq. İrəli-irəli, kabuta şöy, ov sənə bizi dəstəkləyib. Bu buynuzlar olur, İspanyada zatda. Sən bilirsən də, qırmızı ilə elə qoşlar gəlir, elə də elə. Bundan sonra səsli bıraxdırma cəmaatı. Qoy görüntülü danışsınlar. Polis birinin evinə gedəcək, ikisinin evinə gedəcək, üçünün evinə gedəcək, dördünün evinə gedəcək. Əgər burada götü satıb inqilab eləməyən, Allah verdi məni bloklayarsan, meydanlarda inqilab elə bilməz, götü satmaz. Qoy birinci buradan başlasınlar. Bax, mən bunu deyirəm. Bundan eləmək lazım. Əgər mən səhv danışıramsa, deyin səhv danışırsan da, maksud. Bu burada adını gizlincə yazıb irəli deyə deyənlər hara? Çıxın promo efirdən deyin, qoşunun cəmaata. Bəlkə düz danışmıram, ay İmam Əddin. Maxsud, bax, mən sənə əlbəttə ki, eşidirəm sənə danışdığını. Mən o birisi qardaşların dediyi sözlərə öz fikrimi deyərdim, Amma baxın, burada belə bir şey var da, Maxsud bəy. Mən prosto, Orxan bəy, səsiniz qarışır, xayiş edirəm Orxan bəy. Orxan bağla da, qaç qoymuş, qoşmuşsan efirə Orxan. Söhbət edirəyə. Bircə dəqiqə mən sizin səsinizi efirə verim. Sizi göstərə bilərəm mi efirə, yoxsa yox? Buyurun, ona söhbət. Tamam, buyurun. Hal-hazırda izləyicimizdir. Maxsud bəy, buyurun, sizi deməli, sizə... İmam Əddin, danışanda qoşma giləni, biz danış, fikrimiz o dəqiqə dağılır, fikrimiz dağılır. Tamam, xaric edirəm, buyurun, Aqsaqqal, dinləyir Maxsud bəy sizi. İstəyirsiniz, mən dədəm Skype-dan zəng gəliyib sizə. Yox bəy, sualınızı verin, Skype-da yalnız qonaqlardır. Yox, sualım yoxdur. Sadəcə olaraq bir ömrünü demək olar ki, əksər müddətini xaricdə qürbətdə keçirmiş bir adam kimi. Maxsud bəyə də, sizi də izləyirəm. İmam Əddin bəyə də, Maxsud bəyə də salamlarımı söyləyirəm. Mən uzun müddətdir Maxsud bəyi izləyirəm. Ürək ağrısından izləyirəm. Təşəkkür bəy, danışarıq onda, əgər sualınız yoxdursa, çünki burada məsələ başqadır. Bir dəqiqə. Mən demək istəyirəm Maxsud bəyə ki, mən Belgiyədə yaşayıram. Əgər hər hansı bir köməyə ehtiyacı varsa da, necə eləyək ki, əgər o Avropada yaşamırsa da, onu keçirə bilək Avropaya. Bunlar efirin məsələsi deyil, bəy. Ondan sonra danışarıq. Efirdən sonra zəng edəyərsiniz. Mən sizə Maxsud bəyin nömrəsini verərəm, danışarsınız. Tamam?
Təşəkkür edirəm, sağ olun, minnətdaram. Xahiş edirəm izləyicilərdən, əgər zəng edirsinizsə, əgər sizin sualınız yoxdursa, əgər hansısa təklifiniz yoxdursa, xahiş edirəm, efir vaxtını girməyin. Çünki insanlar, qonaqlar var efirdə, hansı ki, dəyərli fikirlər səsləndirirlər və mən məcburam siz zəng eləyəndə onlara deyim ki, Maqsud bəy, İmamətdin bəy, bir dəqiqə dayanın, efirə zəng gəlir, görək, bəlkə kimsə dəyərli bir fikir səsləndirəcək, amma məlum olur ki, yox, sadəcə zəng edib, hansısa kömək eləmək istəyir, yardım eləmək istəyir, yenə də təşəkkür edirik, ancaq xahiş edirəm, efir vaxtı bunu etməyək. Çox rica edirəm sizdən və izləyicilərimizdən xahiş edirəm ki, canlı yayımı paylaşın və like qoyun. Like çox azdır, kimdə idi Maqsud bəy söz, buyur. Deməli, İmoş, bir dənə icazə verərsən söz deyim. Mən söyüşçül adam deyiləm, mən biraz emosionalam və vallahi düz başa düş, İmam Əddin. Mən əgər görürəm, söyüşlə danışıram, kiminsə ailəsi, anası, batısı olan hamısından üzr istəyirəm. Emosionalı bir son insan, bilirsən necədir? Burdan hamımız deyirik, yetimə gəl-gəl deyən çox olur, çörəyi verən olmur. Gəl göstərək, deyəcəm, bayaq elə yarımçıq qaldı, bu öyrə tutulanlar, bu siyasi məhbuslarımız var, Elvini qoyduq qırağa. Birinin qapısını tanıyan var, mən başda olmanı, qətiyyən yox. Elvini niyə qoyursan, qırağa, elə birinci Elvindən başlamaq lazımdır. Sən başa düşün, Elvin təzə tutulub, bir dəqiqə, mən zonda olanlardan deyirəm. Zonda gördüm, 100 neçədən siyasi düstaqlarımız var. Hansını biz, mən demirəm Elvini qoydum, siz hər şeydən söz tutmayın da, bir qulaq asın axırə kimi. Deyirəm ki, indiyənə kimi sırof çəkənlər olub və yaxud yatıb çıxanlar olub. Hansımız birimiz qapılarını gedib açmışıq? Heç birimiz. Mayaq atası qırayo. Amma belə canlı, necə belə tank kimi danışırıqsa üzbəyir. Qoy bundan sonra mən bunu təklif eləyərəm. Qoy cəmaat da səsə qoy günə. Qoy tutsunlar 10 gün, 5 gün. Öldürməyəcəklər kamısını. Deyərlər ki, Maqsud niyə gəl eləmirsən? Mən buradan... Maqsud, mən sənin sözünü kəsirəm. Bax, bax, Maqsud. Buyur, buyur. Mənətən danışırsan, kəm verir, mən öz fikrimi bildirim. Maqsud, danış, buyur. Mən burada... Sən dediyin məsələ var idi ki, insanların artıq görüntülə zəng eləməlidir. İnsanlar üzünü görsək, mənim kim olduğunu. Mən bunu Xalq TV-dən xalqa demişdim. Sənin kimi demədim. Sadəcə dedim ki, özünüz bir dəqiqəlik video çəkin, İlham Əliyevin adını çəkməyin, rejimin adını çəkməyin. Eləcə bir dəqiqəlik rolik çəkin, atın ki, öz Facebook səhifənizə, WhatsApp statusunuzda paylaşın ki, mən qorxmuram, mən heç kimdən qorxmuram. Bu xalq onu edə bilmədi, bir dəqiqəlik, 30 saniyəlik, 20 saniyəlik bir video çəkib ad çəkməməkdən. Mən heç kəsdən qorxmuram deyə bilmədim. Sən deyirsən, mən indi onları tutum belə çıxardım. Əlbəttə ki, var çıxanlar. Bu dəqiqədə çox adam da çıxar. Amma bu xalq onu edə bilmədi. Bir dəqiqəli, 30 saniyəli bir rolik çəkib atmadı ki, öz şəbəkəsində hansı da harada istirəsə edəsə. Bu mən nəyə dəyişmək istəyirsən? Əgər çıxmırsa, deyirsən, Maqsud sözümə girdi. Belə Joski danışdı, o xalq əgər çıxmırsa, sözünü demirsə, hansı öz haqqlarını tələb eləməkdən danışırlar? Onda İlham Əliyev minib sürməlidir də bizi, mən başda olmaqla. Əgər sözlü deyə bilmirsə, açıq aydına, çıxıb belə də, onda İlham Əliyev düz eləyib bizi minib sürür. Bundan danışın da, Maqsud ki, Orxan oyandan kəsir, sən bu yandan Joski demək lazımdır. Komplimentlər lazımdır, ay mən nə bilim çıxmayan erməni, ay mən nə bilim çıxmayan badımcan, çıx sözümü o dürənki tutulan oğlan kimi diginə, belə danışmaq lazımdır. Ay yoxsa belə deyəndə Maqsud pisdir, nədir, qəbul, çıxın belə danışın da, mən necə gəlcə Ukraynanın ortasında bu dəqiqə hal-hazırda mən maydandayam, evin bilirsiniz özünüzdə oradayım. Gəlib mənə aparsın, yenə deyirsən, bilirsən nə var Ölüşa, sənin kişiliyin çatmadı xalqa tərəf gedməyə, elə xalq gəlib sənə dağıdacaq oradan. Mən bunu gözləyirəm, onun üzrə deyin. Yoxsa başqa şey lazımdır, promoy danışmağa lazımdır. Kimə söz verirsiniz, biri oradan çıxır, biri yox. Təmiz vuruşan, haqqını tələb edən adam açıq səni kimi, Orxan kimi, Süleyman kimi, Qabil kimi, o danışanlar kimi deməlidir sözünü. Niyə görə bunlar deməli? Niyə görə elə bir dənə iki nəfərə gündə deyir, o vaxt Allah rəhmət eləsin, bir günləri Hacəbdül. Birini qoyum, keçib Orxan bilirsə, Hacı Abdil Heydər Əliyev gələndə deyir, duruna gələcək, duruna gələcək, başlayacaq bir-bir dənləməyə.
Allah gətirməyin də Heydər Əliyevi bu hakimiyyətə. Bunu ilk dəfə Hacı Əbdül demişdi Milli Məclisdə. Gələn kimi bunu dənlədi, getdi yazığı döydürdülər. Boğazında da əməliyyat olundu. Bəlkə görmüşsünüz Hacı Əbdül danışanda belə danışır. Amma sonda Əliyev qayıtdı ki, bu boyda cəmaatin içində kişi bir dənə Əbdül idi də. Allah nə oldu? Əbdül kimləri yoxdur Azərbaycanda. Durun sözünüzü deyin də. Kim deyir ki, durun atışın, güllərin. Çıx efirdə dərdini danış. Deyin ana budur. Dözə bilmirəm, gedirəm prezident, mən də qulaq astırıb, İlham Əliyev məktub, onu düz deyir. Bilirsən, niyə məktubları almır? Struktur elədir də. Sən axı bu qulaqdan şikayət eləyirsən, baş İlham Əliyevdir, bu qulaq onun ərizələr idarəsinin böyüdür, bu da şikayətçilərdir. Əlbəttə ki, baş bunu görməyəcək. Çünki özü sələlərini qoymuşsunuz da, bacı oğlu, day oğlu, mən nə bilim, bu buna qız verdi, bu bunun ikinci arvadının uşağını aldı, bu məndən bu sosqanı götürdü və sizə qoydu, ağzımı açmayın da, bu söhbətlər öcə danışırsınız, efir vasitəsində, lazım deyil, promoy çıx belə canlı danışkinə, qoy tutsunlar, qoy gəlib sənə aparsınlar, qoy tutsunlar da, quru səsi vermək lazım deyil, brat, belə real inqilab, burada efirdə inqilab eləməyən adam, o əlbəttə ki, bu həmişə görür, eyni qadınlardır. Yazıqlar, eyni paltoda, eyni başı bağlı, yaşlı qadınlar çıxırlar sözünü deməyə, polis də onları aparır. Onların, lazım da öyle onların üzü görürsün, onlara da üzdü çıxırlar cəmaatın qabağına. Bundan danışmaq lazım. Təşəkkür edirəm Maksud bəy, İmamətdin bəy və sonda, son olaraq telefon zəngimiz Gəncəli xanımdır, xahiş edirəm, onun da fikirlərini alaq, o da bir yerdən zəng edir və qoşulmaq istəyir deyir, biz də qoşduq. Buyurun Gəncəli Anar, buyurun, amma... Bayaqdan mən belə baxıram, dünənləri İmamətdin bəyin verilişindəydi Araz qardaşımız. Yəni, bu qədər İlham qorxur, hə, demək danışandan. Mənim sözüm orada, biz sözüm var, xayiş edirəm, mən sözümü kəsməyin. Çox xayiş edirəm, deyəcək ürəyimdə çox sözüm var. Amma mən vaxtınızı da çox almayacam, az deyəcəm, təmiz deyəcəm. Dünənləri çıxdı, adam orada inqilabı elədi. Rəsmən adam yapçıları, qopçuları, peysərləri peysər çıxartdı. Dedi, siz peysərsiz. Çünki kişi oldu, kişi. Araz kişidir. Və onun simasında, burada bloggerlər də kişidir. Bax, indi millət yatıb, Elvin gedir, Orxan gedir, Qabil gedir. Hər kəsi bir-bir götürürlər. Bu monitor arxasında oturub, bir nə qədər də paylaşım eləyənlər var da. Yəni, onlar indi Bakıdadır və yaxud Şirvandadır. Mən qadınlarla bu dəqiqə axtarıram ki, Araz Əliyev hansı bölmədədir. Bax, mən şəhid ailəsi olaraq, mən axtarıram, axtarışa girmişəm ki, Araz Əliyev, Qureyev, harada Araz qardaşım, mən o bölməyə gidib bombit eləyərəm. Dəh başıma. Kişim işi lazım deyil var, kişi yoxdur. Kişilər maritor arxasında var. Bəyəkçi qadın xanım bazımız dediyi kimi əlində tepişka, əyəxinin üstündə nə bilim, nərt oynaya-oynaya çıxıb orada yorum yazırlar. Bəstirinə, bəstirinə, peysərə verinə, bəstirinə. Dünən gördünüz o adam nə dedi orada? Qaldı ki, maksudsa, eşit mənə qulağımla, bax, orada yaxşı eşit. Bəyəkdən elə düz deyil imamətdə, çıxıb mal alıysan, gəlsin İlham belə deyə. O götmərəm, bizə lazım deyirik, heç səni istəmirik oğlum. O çıxsın, getsin deyirik. Ermənidir deyirik. Başa düşmüsən, sən orada mala çəksən maksud. Birini alma, birini xıma vurma. Kişi kimi danış orada. Eşidir sən məni, kişi kimi danış. Lazım deyil mi alma, xıma vurmaq. Cəmatı tərəfə, poxs ir, gəlilə o böyüyündən gəlir biz tərəfə. Gəlməsin, biz onu işləyini istəmirik. Sadəcə cəhənnəm olub çıxıb getməsini istəyirik. Peyter İlhamın. Bayşələrin dalsın, getsin buradan. İstəmirik, ev üçün nə oğullarımızı ikir o? Təşəkkür edirəm. Mən görürsə, çalışan maksud, nə oğullarımızın başına ikir o? Bu zaman da peyzərə mən burada, sən düzdüm əmin. Baxmayın, az peyzərə verin. O boyda şəhidlərin qanı yerdə qalıb, indi də sözünü deyən oğullarına tuturlar. Asıl kişilikdən danışdınız, əsiz. Nə kişi də? Yox, nə Azərbaycanda kişi qıtlığı var? Ehriban fahişə gəlib, qızlarımızı fahişə eləyir. Elham, İlham petuq gəlib, oğlanlarımızı petuq eləyir. Cəmatda təpər qoymuşlar çıxmağa. Millət süp içir, nəyənə çıxacaq, ha, meydana? Təşəkkür edirəm, minnətdə olun sizə. Yox, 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 yox
Təşəkkür edirəm, minnətdarım. Qoy mən o sağ İmam Əddin, sən bu kilalı qəsbiz oxtiyada. Bircə deyək, təşəkkür edirəm Gəncəli xanıma. Yox. Buyurun, Maksud bəy. Xanım sizi ay xala, ittiham... Ay xala, başvur dönərəm. Səndən qabaq üzr istəyirəm. Sənə qurbu olub, ay xala, mən səni çox istəyirəm. Səndən qabaq elə İlham Əliyevə mən tüpürüm. Ay, mən onu demirəm, ey xalası. Mən onu deyirəm ki, sənin başına dönüb. Bunlarda kişilik varsa durub bunu desinlər. Bu da olmayan şeydir. Divar var da, xalası. Sən yaxşı xalasan, mənim ki, sənə balet nə deyirsən, düz edirsən. Səhv dedimsə, səndən üzr istəyirəm. Qaçı-qaçı gedirsən, divara söhkənirsən. Divarda yer yoxdur da. Heç olmasa onda deyirəm, ay kişiliyin varsa çıx bunu de. Bu da bunda olmayısı. Sən o deyirəm, mənə niyə gülləyib tutursan, ay xala. Əzəb edirsən. Ha, mən tüpürüm. Bu fahişə yox, ha, öcə deyəcəm, bu qəhbə rejiminə. Bunu eşitmək istəyirsən, mənim anam. Mən fəsə söhüşçül də öyləm. Deyirəm, bunlarda o götü yox, o qeyrət yox, o namus yox bunlarda. Mən bunu deyirəm. Sən məni güllələmə xalası. Bunu ilə hamısı İmam Əddin'də eyfi yox. Maksud. Dürəndimişdi sancıcıyamda. Yaxşı ki Orxan bu günləri başqa şeylə məni sancımayıb. Eyfi yox xalası. Qabuldur. Yenə deyirəm, tüpürüm onların hamısının qeyrətinə, namusuna. Mən demirəm, o gəlsin. Ha, kimdə o gəlsin? Mənim balam küçələrdə deyə. Nə o gəlsin? Ha, mən səndən qabaq onları parsalayaram. Öpürəm səni, ay Gəncəli xala. Buyalar sən məni döndərmişsən. Üstümə gəlmək ilə. Mən kişidən qorxan adam döyürəm. Vallahi nə gəlib sən gənə kimi qadından başıma gəlib. Sən canım bir də üstümə gəlmək ilə. Öpürəm səni Gəncəli xalası. Buyur. Hə, Maksud. Gənə deyirsən İmam Əddin səni şeyə atdı. Yox, Maksud. Mən demirəm sən bunları prosto ola bilsin xanım da səhv başa düşdü. Sən də səhv başa düşdün. Mən bilirəm ki sən bilirsən ki bunlar bu işləri etməyəcək. Bilirəm ki İlham Əliyev xalq tərəfə gələsi dur. Sənin verdiyin məsləhətə görə mən cənnədim. Mən demirəm sən deyirsən ki yox qoy gəlsin, qoy bunu xalq bunlar tərəfə gəlsin. Yox, gəlsin nədir? Gəlsin nədir? Yox, qeyrətə gəlməyə olmur. Olmur, ay kişi, olmur. Prosto da sən dünənkinin hayfını məndən alırsan. Orxan Ələm Sakitov şükür Allaha belə məni valına götürdüsə eyb yox, danış. Yox, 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 Maksud. Bax, Bəyə xanım, birinci xanımdır, zəng elədi, Aylin xanım, yaxşı tanıyıram. Aktiv xanımdır. Biz elə demək olar ki, Xalq TV başlayandan onunla bir yerdə adminimiz olub. Bugünə kimi də gəlib bir yerdə çıxmışıq. O xanım siyasi baxımdan o qədər yetişdi ki, artıq Azərbaycanda, artıq danışanda sanki bir siyasətçi danışır. Mən Aylin xanımı buradan təşəkkür edirəm, minnətdarım. Bir ilin içində bayaq dedin, Maksud, dedin ki, bu xalq çıxa bilməyəcək. Yox, Maksud, sən bir şeyi bilməlisən. Azərbaycan xalqı bunu bilməlidir. Bizi izləyənlər, dəyərli həmvətənlərim, bir vaxt var idi ki, mən özümü deməyəcəm, indi o kanallar deyəcəm, qənimət zahidi idi. Kanal 13-dür, yarım milyon abunəsi olan Meydan TV-dir. Azadlıq radiosu idi. Bu kanallarda başladılar bu xalqı oyatmağa, bunlara haqlarını göstərməyə. Başladılar o narazı kütləni, yox, narazı yox, o necə deyərlər, haqqını bilməyən kütləyə haqqını göstərməyə. Başladılar onları. Sonra bir üstündən 10 il keçdi, o Heydər Əliyevin vaxtındaydı, görbə görün, üstündən 10 il keçdi, gəldi İlham Əliyevin vaxtına, bu kanallar başladılar, bu necə deyərlər, o narazı kütləni, bax belə üzə çıxartmağa, gördün Maksud, bu üfürülə gələn prosesdir, sən buna elə belə baxma, bu gəldi, bu narazı kütlə üzə çıxdı, indi biz də bunlara qoşularaq, buna üzə çıxmış narazı kütləni, hansı ki bu dəqiqə bizə baxır, o narazı kütlə, onu bir gün sadəcə meydanlara çıxartmalıyıq. Biz bu 25 il İlham Əliyev dədəsi dönəmində, bu, biz deyəndə mən özümü demirəm, mənim hiç yaşım onu çatmır. Onu bu günə kimi üfürüb gətirənlər var. Bunu üfürə-üfürə gətiriblər, bu rəziyyətə üfürə-üfürə o da olmur, benzini birdən yandırmaq lazımdır. Promoyla çıxıb söyləyir, siz üfürə-üfürə deyirsiniz, qardaş, üfürə-üfürə, elə gedəcəksən illərlə, promoyla anlamaq lazımdır, pürot, buradan çıxıb sözünü demək lazımdır, görüşdü, qoy hamını tutsunlar, onun ailəsi qalxacaq, bunun ailəsi qalxacaq, bunun ailəsi, yoxsa ayda bir kərə kimi
çıxır danışır, ubrat edirlər. Danışır, ubrat edirlər. Manafın evinə gəlirlər. Sən danışa bilmirsən, Atoğun evinə gəlirlər. Orxan danışa bilmir, onun evinə gəlirlər. Mənim evim eşim yoxdur. Mən bir həsir, bir məmnəsir. Bir evdəkilərdir, bir də uşaqdır. Onu da verdim sizə İlham Əliyev. Ha, promoy demək lazımdır. Mən bilginlə. Necə bax bunu yadında saxla. Mən niyə Ukraynada? Mənim öz niyyətim var. Necə o vaxt Saakaşvili Polşadan təmiz istinli adamları yığıb sərhədi qırıb Azərbaycana keçdisi ya. Mən elə eləməsəm mən kişi də öyləm. Mənim qabağımı bağladılar. Cəmaət deyəcə onu gələydin. Bu xala gəldi, yanında bir 10-15 adam, bir də ki o qardaş var, Araz çıxmış da. Yadınıza düşür o mitingə. Patolog 25-30-da bir dənə Araz idi orada. Gəlmişdi yazıq qırağda dayandı. Xalası Maksud, sənin bu PKK-nın sədrinə də, sənin daxil işlər nazirinə də nə mənada da Azərbaycandasınız, hamısı dərs keçər. Mən bilirəm mən Azərbaycana necə girəcəm. Onda deyəcəksən ki, halaldır sənə ay Maksud. Mən belə üfrə-üfrə xoşlanmıram. Bilsən necə? Stop, biz dağılıyıq. Bizə deyir ki, xoda saldın, bizi saxlama. Hamımız Azərbaycanlıyıq. Bizi xoda saldın, biz yalan döyülük də gedəcək belə. Düz qabağa gedənik. Sizə qurban olum Azərbaycan xalqı. Deyirsiniz də, mənə bir 3 ayda vaxt verin. Mən demirəm, öldürməsələr, eləməsələr ha. Mən Azərbaycana özüm kimi ürəyim. 50 adam yığım Kiyevdən. Mən sərhədli nağılı keçib dalımıza gələrlər. Amma yoxsa indi deyirsiniz üfür-üfür. Nə üfür-üfür? 26 ildir üfürmüşsən. Qutardı. Üfürməyi qutardı. Qoy həmin Araz kimi, qoy Elvin kimi, qoy Əlzamin kimi açıq görüşdü çıxıb danışsınlar. Qoy tutsunlar. Qoy tutsunlar da. Tutandan sonra yenə deyirəm, budur ya, yoxsa 26 ilə daha Qabildən pis söyən var, Qabil çıxdı efirdə, mitingə çıxmayan, arvadın belə-belə olsun. 2-3 dənə kişi gəldi ya, sən nə danışırsan? Nə danışırsın, sizsiz? Qadınlar gəldi, onlara aidiyyatı yoxdur, 2-3 dənə kişi gəldi. Çıxıb buradan komet yazanlar, mən olsaydım bu komet yazanlar verə, hansı ki deyir, inqilaba doğru, o kometi bıraxmazdım. Demək istəyirsən, çıx görüşdü deyilə, İlham Əliyev inqilaba doğru. Mən bunu deyirəm. Nəhəngərə bu kommentlər, jargonlu sözlər, satlar, keçsinlər. Təşəkkür edirəm, Maksud bəy. Yəni, gəlin artıq efiri yekunlaşdıraq. Biz bilirik ki, İlham Əliyev... Həndə kəsir, sənə xoda salandı, həmkə bizi kəsir. Bəsdir də. Yox. Gələn bir işdə, mən Kaman haqqında danışacağım. Baxa sana, Orxan. Bax, İmaməddin indi güləcək. Gələn verişimizdə tam məkimlərin bizim nazirlərlə bacı qərdəşliyə eləməyindən danışacağım və səni danışdıracağım. İmam Əddin Nüce bilir mən nədən danışıram. Sən də gözəlcə güldün, İmam Əddin də güldü. Tam məkimlərin bizim bir çox nazirlərlə, Kama yanı Kamilin bacı qərdəş olub, İmam Əddinə bax, bacı qərdəş olub. Əgər bizim bir çox nazirlərimiz, götdüsə, petuxdüsə, qardaş, dedi yenə də, Kamalar ka gülürsünüz. Siz də sözsüz adamsınız. Mən amma düzünü deyənəm. Onların bizim nazirlərlə bacı qardaş olmaqlarından danışacağam mən. Həqiqi bacı qardaşlarından. Görün bizləri kimlər idarə edir. Ona görə göt ömrü boyu qorxaq olub ha. Çıxın efirdən sözünüzü deyin. Mənim sözüm bu. İmam Bəddin, gələn verişə canlı səndə çıxıb çox söhbət edəcəm. Heç darıxma. Təşəkkür edirəm İmam Əddin bəy, təşəkkür edirəm Maksud bəy, təşəkkür edirəm əziz izləyicilər, Birlər Hüseyin TV-də izlədiniz. Həqiqətən də Əliyevlər qorxaqdır. Həqiqətən də Əliyevlər Azərbaycan xalqından qorxur. Çünki qorxur ki, Azərbaycan xalqı bir olarsa, dağı yerindən oynadar. Bax, ona görə də biz bir olmalıyıq. Biz hamımız meydana gəlməliyik. İçi mən qarışıq. Siz qalxın ki, biz də meydana gəlik. Biz də sizinlə həmən o azadlıq meydanında Əliyev rejiminə qarşı bir yerdə vuruşaq. Minnətdaram, sizinlə mən siyasi bloger Orxan Ağayev idi, qonağım Maksud Mahmudov idi, üçüncü qonağım İmam Əddin bəy idi. Xalq TV-yə də abunə olmağı unutmayın. Təşəkkürlər hamıya. Sağ olun, sağ olun.